Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxan eləsin. Mən siyasi bloger Qabil Türkoğlu sizlərlə canlı yayımdayam. Əziz həmvətənlərim, dəyərli soydaşlarım. Üçüncü Qarabağ savaşı kimə lazımdır? Mövzumuz belədir, əsas mövzumuz. Üçüncü Qarabağ savaşı kimə lazımdır? Daha sonra artan kəskin qiymət artımı sizi narahat edirmi? Ve Ukrayna haberleri aydın meseledir. Ukrayna'da ben önemli haberlerden çalışacağım size veren. Değerli soydaşlarım, 3. Qarabağ savaşı size lazımdır mı? Kime lazımdır? Artan keskin qiymət artımı sizi narahat edir mi? Mövzumuz bu bu istiqamətdədir, əzizim vətənlərim. Sizlerden yayımı paylaşmağı xahiş edirəm və hər an zəng edə bilərsiniz. Və mən də zəng gəlmədiyi müddətcə, necə deyərlər, mən də zəng gəlmədiyi müddətcə, hansı ki, xəbərlərimdən çatdıracağım sizə. Hər an zəng edə bilərsiniz və bu Qarabağ savaşı, 3-cü Qarabağ savaşı kimə lazımdır? Əlbəttə ki, indi bu Paşinyanla İlham Əliyevi bir araya gətirmək istəyirlər, savaşı olmasın, amma savaşın əmrini verən Putindir. İlham Əliyev də Putinin sadiq köpəklərindəndir. Mən xəbərləri verdiyim müddətcə, yəni adminlərimizdən biri nömrəmizi yavaşca ara sıra qoysun nömrəmizi və kim istəsə efirə, WhatsApp-la efirə zəng eləsin WhatsApp-la və qoşulsun. Qoşulsun. Ukrayna addım-addım irəliyir. Rusiyanın böyük güvənlik açığını kəşf etdilər. Acaba bu ne edilir? Donbas'tan çatışmaların ülkenin diğer bölgelerine de taşındığını görüyoruz. Zaten Sergey Lavrov, Rus Dışişleri Bakanı geçen hafta bu yönde bir açıklama yaptı. Artık Donbas'ta sınırlı değil bizim askeri hedefimiz dedi. Zaten güney hattı Donbas ve yukarı Harkov'a doğru ilerleyen, güneyde de Odessa'ya kadar varan bir hedefi olduğunu biliyoruz Rusya'nın başından beri. Şimdi daha fazlası için İlerlemeye çalışırken Rusya acaba elindekini kaybedebilir mi? Evet, böyle bir ihtimal doğdu. Çünkü şimdi Herson'a bakacağız birazdan. Herson, hatırlatalım. Bu işgal başladığında Ukrayna'da Rusya'nın kontrolü ele geçirdiği ilk büyük kentti. Fakat dengeler değişebilir. Ukrayna Silahlı Kuvvetleri adım adım Herson'a ilerliyor. Zaten son günlerde Mikolay ve Zaporijya'ya saldırıların yoğunlaştığı haberlerini paylaşıyoruz. Rusya buralara işte boşuna saldırmıyor. Çünkü Ukrayna direnişi buralarda kuvvetlendi ve hedef Eylül ayına kadar kenti kurtarmak. Ukrayna'da sanayi zengini Donbas'ın tamamını ele geçirmeye öncelik veren Rusya, işgal altında tuttuğu Herson'da büyük bir değerli meselelerim, yani adım adım Ukrayna'ya ilerleyir. Adım adım Ukrayna ordusuna eşlik olsun. Bu barədə indi zaman zaman efirimizin her vaxtında, ortasında, sonunda her zaman biz haberler alırıq ve sizlere təqdim edəcəyik Ukrayna haberlerini. Ama bir məsələ də burada baş verdi. Bir məsələ nə məsələ idi baş verdi? Əzizim vətənlərim, İran səfiri məsələsi var idi. İranla İsrail səfiri Bakıda biraz çarpışdılar. Bunu siz gördünüz, bildiniz. Deməli, bu nə kitabın adı nə idi o? Təbriz'in nağılları. İlk başta Paşayevlər bu götlər, göt verənlər dedilər, güya Paşayevlər kitabı yazdırdılar, nə bilim, nə eləyiblər. Amma mən maraqlandım, kitabın yazılması Paşayevlər aid deyil. Bir Milli Elmlər Akademiyası sadə bir xanım yazıb onu, gözəl də yazıb onu, Təbriz'in nağılları kitabını yazıbdı. Deməli, İsrailin Bakıdakı səfiri o kitabdan poza verib şəkil çəkdirib və İranın da səfiri, elə Bakıdakı səfiri, Bakıdakı İsrail səfirini ölümlə təhdid edib. Bunu əcaba, bu səfiri təcili niyə Tehrana çağırdılar? Mən, burada iki variant ola bilər. Birinci variant, səfirə daha da kəskin hərəkət eləmək üçün təlimat ver. Mənim tanıdığım İran o İrandısa heç vaxt deməz sən niyə belə cavab verdin, sən niyə belə etdin. Belə şey deməz.
Mənim tanıdığım İran hemen İrandısa, sadece olarak mən onu düşünürəm ki, daha artık İsrail səfirliyinə hərəkətə keçmək üçün təsir mexanizmləri səfirə təqdim edəcəklər. Yəni səfir daha da artıq şəkildə, daha da İran səfiri daha da terrorçu səviyyəsində necə deyərlər, bu İsrail səfirinə hücuma keçəcək İran səfiri. Bunu ona görə çağırırlar. Başqa nəyə görə çağıra bilər? Deyəcəklər niyə xətrinə dəydi za bunun? Əlbəttə ki, 100% deyiblər terror, meror, nə bilim, hardansa keçəndə vur, elən, dağıt, biraz da artıq denən. Allah sağa bu kompromatı da verək, bunu da orada işıqlandır. Boş durma, çabala cinən. Vəssalam. Və İran səfirinin, yəni Bakıdakı İran səfirinin Tehrana çağırılması, o da önəmli bir xəbərdir. Dəyərləmədənlərim, yəni efirimiz sizin necə deyir, özünüzə açıqdır. Mən nə xəbərləri çatdıracağım, söz yox. Ölkədə və ölkə xaricində olan çox dəhşətli məlumatları çatdıracağım. Amma sizlər hər zaman efirə qoşula bilərsiniz, öz fikirlərinizi söyləyə bilərsiniz. Yallah, başladıq, getdik. Amma biraz xəbərlər verəndən sonra mənim özüm də fikrimi bildirəcəm bu 3-cü Qarabağ savaşı kimə lazımdır? Və Azərbaycanda qiymət artımı barəsində də zəng edə bilərsiniz. Deməli, dəyərlənən vətənlərim, burada bir xəbər var, onu oxuyum. Almanya Ukraynaya 3 Gepard zenit raket qurğusu göndərdi. Daha 12 kompleks və onlar üçün sursat çatdırılması gözlənilir. Bundan əvvəl Polşada Ukraynaya silah RT-91 Tvardı tankları ötürdü. Bu polyakların ilk çatdırılması deyil. Aprel ayında onlar Ukraynaya 200 tank təhvil veriblər. Daha 250 tank göndərməyi planlaşdırırlar. Yəni, dəyərli vətən, gördüyünüz kimi bu şəkildəki Almaniyanın göndərdiyi zenit raket qurğusudur. Görürsünüz ki, elə belə bir texnika deyil. Bunun radarları var. Görün, hələ mən birinci dəfədir belə texnika görürəm. Bu sistemdə, texnikada iki böyük radar sisteminin quraşdırılması və fikir verin ki, avtomatik çizgi iri çaplı harca 30'dan yuxarıdır kalibr, mənə elə gəlir ki, hava hədəflərinə çox etkili olan bir silaha bənzəyir bu. Və Polşanın da göndərdiyi tankları sosial şəbəkələrdən görmüsünüz, amma yenə də göstərim. Bu tanklar, deməli, RT-91 tankları da çox etkili tanklar hesab olunur. Yəni, bütün hallarda mən bildiyim qədərindən bu tanklar T-72 tanklarından üzərində modifikasiya edilibdir. Yəni, ona oxşar bir silah olsa da ondan çox etkili bir silahdır. Yəni, texnikadır. Dəyərləmədə bu xəbəri sizə çatdırdım. Daha sonra sizlərə müəyyən xəbərlər çatdırmalıyam mən. Deməli, dəyərlənən vətənlərim, 76 yaşlı kömrük generalı İsmail Ələkbərov təqaüdə göndərildi. Sanki bunu bir qəhrəman kimi də göndərirlər təqaüdə. General-mayor deyiblər, gömrük xidmətinin baş gömrük mühafizə xidmətinin rəisi vəzifəsində tuturdu. Sözün həqiqi mənasında tuturdu. Və bu boyda, enlilikdə mən hələ belə artıq belə buna bax, əlsən vətən, 76 yaşında bu götverən, 76 yaşında bu götverən nə gəzirdi o vəzifədə? Sual ortaya çıxır. Azərbaycanda heç bir güc strukturunda 73 yaşından yuxarı kimsə vəzifədə otura bilməzdi. Ay arvadı qəhvə İlham Əliyev. Bu generalı da sənə verən, generalı da verən sənsən. Generalı general vəzifəsinə oturdan da sənsən. Ay arvadı qəhvə İlham Əliyev. Bu enlilikdə adam, bu boyda adam 200 kiloqramdan ağırdı bunun çəkisi. Başından xaş bişirsələr bir batalyon tutarağından zaftır eləyər, hələ bir hissəsində artıq qalar xalades eləyərlər. Bu boyda bunun bığına bax, bığına. Mamış tükün oxşuyur bağı. Bu boyda general nə gəzir? Ay 76 yaşında bu boyda camış begamot nə gəzir o vəzifədə? Ha? Götoğlu göt İlham Əliyev. Bu
Bu gömrükte əməliyyatlar boş ortaya çıxmasaydı, bu Götverən oğlu 86 yaşına kimi general olacaqdı orada, vəzifədə olacaqdı. Petuq oğlu Petuq İlham Əliyev. Ay, qoyun oğlu qoyun İlham Əliyev. Ay, göt oğlu göt İlham Əliyev. Ola bilər mülkü vəzifədə ölənə kimi vəzifədə qalırsa, amma rütbə daşıyırsa o, hansısa bir bayavoy xidmətdədirsə, o adam 73 yaşından artıq qala bilməz vəzifədə. Ay, köpək oğlu, ay, götün oğlu göt. Adice bir müəllimi 71 yaş olan kimi, 70 yaş olan kimi pensiya çıxardırsınız ki, işləmək olmaz da asa. Ve işlemek olmazsa müəllimi bu boyda bayavoy vəzifədə bu 76 yaşında bu göt verən var. 76 yaşı var. Bak mənlə güləşsə belki de məni yıxar bak. Belki de mənlə bayavoydu bak bu. And olsun Allah cavan oğlandan bayavoydu. Ana bak pul adamı cavan sağlayır. Bak bu qəhbənin balasına 76 yaş verərsiniz mi? Ha, bunun anasının dedesinin coruna soxum. Buna 76 yaş verərsiniz mi? Bakın. Bakın. Ha, bir tane saçını qaraldın, parek qoyun cavan oğlana oxşuyur bu. Pul adamı cavan sayılır. Qızlarımızı yiyirlər. Gözümüz baxa baxa qayırırlar, qayırtdırırlar. Sərvətimizi yiyirlər. Bədbəxt köpək oğlu, kabak yemək istəmirsən. Qoyun oğlu qoyun. Sən de insan kimi yaşamaq geymək istəmirsən. Sən de insan kimi evde yaşamaq istəmirsən mi? Hərəkət eləmək istəmirsən mi? Nəyə qoyun gəlib qoyun gedəcəyə? Qoyun gəlib niyə qoyun gedəcəyə? Çıxıb niyə bunların yekə qarnını deşmirik biz? Çıxıb niyə bunların o kürsüdən qovalamırıq biz? Bunları qovalamağın bir mənası yoxdur. İlham Əliyevi rədd eləmək lazımdır. İlham Əliyevi təmizləmək lazımdır. Gördünüz, dünən göt oğlu göt çıxdı dedi ki, mənim məmurların xalqı incitməyindən, soyub talamağından xəbərim var. İlham Əliyev özü öz ağzına, dilinin üstünə tökdüyünüz dilinlə dedi ha. Mənim dedi, məmurların, Azərbaycan xalqının soyub talamağından xəbərim var. Və bundan sonra olmayacaq deyir, hamı deyir, ayağını dəng alacaq. Uğraş oğlu uğraş, 17 ildə, 18 ildə sən, ondan da qabaq dədən göt verən buna nail olmadısa, bu boyda faciələrdən sonra sən buna nail mi olacaqsın? Bir də dedim, bu uşağı çıxartdım mən efirə, bu uşağı. Bu uşaq İlham Əliyevin ağzına lağ eləyirmiş. Mən elə bildim bu sevgisindən deyir bunu. Yox, bunun atası, anasını COVID adından öldürdülər. Yetim uşaqdır. Bunun yaxınları mənə dedi ki, bu lağ eləyərək deyir. Ona görə bu uşaq həqiqətən komik uşaqdır, lağ eləyirdir. Ona görə bu uşaq yanlışlıqdan, mən dedim ki, bunu valideynlərə deyin, biraz ağıllı olsun. Ama valideynleri yoktu bunun. Bu uşaq İlham Əliyevə nifrət eləyir ve İlham Əliyevin ağzını əyir. Lağ eləyir İlham Əliyevə. Sadəcə olaraq. Dəyərlənim, değerli soydaşlarım. Deməli, keçək burada xəbərlərimizin başqa türlü hissələrinə. Buna bakın. İlham Əliyev bu video bakanından bir iki kəlmə demək istəyərdim bu video barəsində. Bu videodan sonra məni lap tutub aparırlar. Hara basırlar, sutkavoya basırlar, törmüyə basırlar, zibizmə də dök, burada da sözümü deyəcəm. Verməyin də musiqi, güya musiqi verəndə etkili olur ha. Verməyin də bu poxu YouTube-larda da yayınlamaq olsun. Nəzə onun sözün qısası deyir ki... Dalamda 3 mevcudu çıxaram, lazım olsun gidip o beynəlxalq bankın bütün banklarda filialların yandırasam. Siz görün bu ilgisi yerə soğumuşam. Qazilərə görə danışır, cavan olmaq. Neçə dəlilər, dəli deyirdi Azərbaycanda bizim kətdə. Vaxt var idi, bir dəli var idi. İndi kənddə bəlkə 25 dəli var. 100 evlik kənddə 25 dəli var. Dəlilər də İlham Əliyevə hədəf almır. Bir dənə yazıq Naxçıvandan bir dəli mənə çıxır İlham Əliyevə qarşı danışır. Yəni bu dəli deyirlər, dəli deyirlər. Məsələn, İlham Əliyev deyir ki, mənə çörək verdi, yəni məmurlardan çörək istəyəni deyir, psixoloji pozuntusu var idi intihar eləyənləri. Elə deyir də İlham Əliyev. Yaxşı, psixoloji pozuntusu var idi, bunun qonşusundan soruş, ailəsindən soruş, uşağını döyürmü, qonşunu döyürmü, qonşuya hücum çəkibmi? Nə oldu elə icra hakimiyyətindən çörək istəyən, özünü intihar eləyənlər hamısı psixoloji də problemi oldu. Yaxşı, bu tərəfdən belə deyək, İlham Əliyev şərəfsiz, namussuz, köpəyi oğlu namussuz. Amma nətər olur elə dəlilər hamısı İlham Əliyevi hədəf almağa qorxurlar. Ha? Nə qədər Azərbaycanda dəli var? Hamısında telefonu var çoxsunun, sosial şəbəkəyə girə bilirlər. Niyə çıxıb bir cəşir Temray İlham Əliyevə, göt oğlu göt? Mən niyə müalicə elətdim sən? Mən niyə haqqım vermişsən? Mən niyə
pulumu kəsimsən. Dəlilər də qorxur bunu. Buna bunu. Ay qadan alaram mən sən. Eşq olsan. Bu oğlan kimdirsə? Bu oğlan kimsə bilməm, Gürcüstanlıdır, Azərbaycanlıdır. Tiblisinin mərkəzində Heydər Əliyev büstünün birbaşa dibinə işləyir. Bu oğlana mən söz verirəm ki, bu oğlan kimdirsə, hakimiyyət dəyişəndən sonra gəlsin yanıma. Bakıdan ona bir ev verdirəcəyəm. Eşq olsun buna. Baxın. Gəlir. Mıxını açır. Siyir. Siyir. Ay qadan alarım sən. Ay qadan alarım. Kimdirsə bu oğlan, mən ona bir ev verdirəcəyəm Bakıda. Nə eləyirsiniz indi eləyin ki? 3-6 həftəyə böyük dəyişiklik olacaq. 3-6 həftə ərzində çox böyük proseslər oynayacaq. Noyabr ayına qədər yer-yerindən oynayacaq. Yer-yerindən oynayacaq. İlham Əliyev sikan deşiyi axtaracaq girməyə. Nə eləyirsinizsə indi eləyin. Sonra xalq kütləvi qalxanda qalxacaq. Bunun üçün şərait də olacaq. Bunun üçün hər deməli fürsət olacaq. Onda kütləvi yıxacaq kütləvi. Amma bu kütlənin oyanışması üçün zərrə qədər o nələrsə ediblər, onlar hamısı qiymətləndiriləcək. Bax, sağ olsun, cavan oğlan gəlir. Baxın, gəlir Heydər Əliyevdir. Baxın, bilirsiniz də, Heydər Əliyev Tiblisinin mərkəzində büstüdür. Ay Allah, şeyini çıxardır. Baba Heydər Əliyev, qəşəng işləyir. Eşq olsun, eşq olsun, eşq olsun. Bu kimdir zəng edir? Alo? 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 Tembirdən hiss elədim ki, marmatışka şeylərdir. Hə, dəyərlən məcələnin dəyərli soydaşlarım, keçək xəbərlərimizi davam elətdirin. İlham Əliyev kimi götünü qumarda qoyan Ali Baş Komandanın belə də ordusu olacaq. Əzəmə, yeni qoşulan izləyicilər, çox xahişəm, bəyənmə düyməsini basın. İlham Əliyev kimi götdən qoyduran prezidentin, arvadını qumara qoyan prezidentin, ailəsini idarə eləyə bilməyən prezidentin belə də ordusu olacaq. Ağası gülüm olanın başına külüm olar. İlham Əliyev gülümdür, öz də may gülüdür. Baxın, Azərbaycan ordusu komandirlər zadı düşüblər bir dağ keçisini vurmağa. Necə də həvəsdən gülləliyirlər. Necə də, vur komandir, vur. O birisi deyir deyə bir fenomen olmuşdu. Vertolyotu vuranda, vur komandir, vur. Vertolyotu vurdular, sağ olsun. O elə əskərlərimiz var idi, vaxt var idi. Elə cizirlərimiz, maxilərimiz, komandirlərimiz var idi. Onları da didərgin elədilər. Mən axırıncı əvvə gördüm o vertolyotu vuran adam karkas, 16-cı mərtəbədə karkas bağlayırdı. Beton şikiydi, karkas bağlayırdı. O qədər erməninin vertolyotunu vurub deyə, vur deyəni də, o vuranı da anasından əmdiyi südü burnundan tökdülər. Bəli. Əzizim vətənlərim, dəyərli soydaşlarım, indi o deyir, vur komandir, vur vertolyotu. Burada da nə deyir, vur komandir, vur dağ keçisini. Burada baxaq hələ bir bu videoya, sonra qənaiyyətə gələk burada. Bir dənə səsini açın. Atışma gedir, dağ keçilərlə atışma gedir. Yaralıdır. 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 Qaça bilmir. Buradan nə nəticəyə gəlmək olar? Bu ordu niyə o dağ keçisini elə batalyon şəklində, rota şəklində basıb güllələyirlər? Birdən buradan elə nəticəyə gəlmək olar ki, mən elə nədir, jurnalist var idi, nədir, bizim qardaşımız da yaxşı olandı, jurnalist də o.
Kanal 13'ün jurnalisti. Deyir ki, mən dedi, itə veririk bizə verilən yeməyi. İt yemir. İtə veririk bizə verilən yeməyi. İt yemir, deyir. Nə qədər deyir, perlova, qaroq, nə başı, şey başı yemək olar, deyir. Dəhşət, deyir. Buradan belə nəticəyə gəlmək olar ki, əsgərlərimizə doğru dürüst yemək vermirlər. Əsgərimiz ət deyin, bir-birinin qulağını yiyir və ona görə təbiətə hücuma keçiblər. Bundan qabaq balıq göllərində balıqlar və başqa-başqa təbiətə hücuma da keçiblər. Bir nəticəyə belə gəlmək olar. İkinci, burada belə bir nəticəyə gəlmək olar ki, ordumuzda özbaşınalıq, anarxiya, quldurluq, korrupsiya, dedavşina, bütün o pis qəbildə nə varsa Azərbaycan ordusunda var. Çünki Azərbaycan ordusu birbaşa rusların, ermənilərin idarəçiliyi altındadır. Ölkənin baş kəşfiyyat idarəsi tankist Rusiyan adamı. Baş kəşfiyyat idarənin birinci mavini general Rauf erməni deyə adını dəyişib. Bütün Azərbaycan ordusu bilir ki, o ermənidir. Onun arvadı nazirin əmsi qızı. Məxvi hissənin rəhbəri polkovnik ağzına alan Şadiyə. Müdafiə nazirini idarə edən nazirin yerinə qol çəkən Tamilla erməni. Adyutantı erməni. Çox sənədə müdafiə naziri baxmır, o şaqqıldadıb qol çəkir yola salır. Baxın. Ordunun Zakir Həsənov Azərbaycan dilində danışa bilmir. Səfər Əbiyev getdi, lağ eləyirdi. Azərbaycan da danışamır. Zakir Həsənov neçə dəfə nazir kimi efirin qabağına çıxıbdır. İki dəfə danışıb, üç dəfə ikisində də danışa bilməyib, lağ eləyiblər ona. İki dəfə silah tutub, ikisində də tərsinə tutubdur. Lağ eləyiblər. Zakir Həsənov ona ana tərəf ermənidir, xəbəriniz varmı? Zakir Həsənov əmsi uşaqlarını mən Ermənistanda bu 44 günlük savaşdan qabaq necə ermənilərlə yiyib içdiyini kadrların göstərmədimmi mən sizə? Adam Azərbaycan danışamır. Nazir keçənə 3 dəfə danışıbdı. Artıq danışamır. Status paylaşır. Status. Şeyin o var ya, o Bakı icra başçısı kimi. Onu kimi danışır? Hələ onunla yaxşı danışır. Yəni, bu nə biyabırçılıqdır? Bu nə vəhşilikdir? Bu nə vəhşilikdir? Qəhbə İlham Əliyev. Götdən qoyduran İlham Əliyev. Ağzını alan qeym. Namussuz ailə başçısı. Ailə yox, hərəmxana, qəhbəxana başçısı. Cırıq oğlu cırıq. Mən səhə burada efirdə deyirəm, sənin arvadının ağzına verməlin ağıyı. Sənin gəlinin ağzına verməlin ağıyı. Mən burada səbət götürülən gilas dökülür ki, mən deyirəm ki, orada olan hər tabordan bir, hər briqadadan bir tabor var da orada. Arxa o 88, 77, 51. Bir batalyon var. İndi qaldırmışsa əlavə qüvvə hərinə pox yemişsinizsə. MTO-lar orada rəhbərdir. Mən sizə dedim ki, qəhbənin balaları. Dedim ki, qəhbənin balaları. Ora Bakıdan qəhbə gətirirlər. Peçat vurub qəhbə gətirirlər ora komandirlər. Mən sizə dedim, günü 200 manada ovçuları buraxırlar ora. 200 manada. O qədər boldu heyvan. Bir sutqaya neçə dənə heyvan vurmaq olar. Təbiəti niyə sökürsünüz? 30 ildə erməni bunu eləmədi, qəhbənin balaları. 30 ildə, qəhbənin balaları. 30 ildə erməni bunu etmədi. Siz niyə dağıdırsınız? Meşələri kəstiniz, kəsirsiniz, talayırsınız, dağıdırsınız, təbiətə ziyan vurursunuz. Hələ Şuşa 30 ildə ermənilərdə bu qədər oldu, Şuşa bu qədər mındarlanmamışdı. Nə qədər murdar, Arif, Rauf Arifoğlular, Mir Şahinlər, Eynullah Fətullayevlər, bu boyda perpetuları ora aparmaqdan Şuşanı təmiz mındarladınız, ayı uğraşlar, qəhbələr, qəhbənin balaları. Buna bax, buna. Aya vur, gör nə göt verənlik, o orduda nə tər göt verənlik baş alıb gedir, bax. Ona be. O vurublar, o yaralı düşdü ora. Ona baba. Aya vur. Hoppa! Hazırsa. Hazırsa akşam yiyəcəklər. Yazlan. Komandir yarım. Yaralı düşdü. Arkadaşlar tut ay. Belə gözəl heyvanı vurarlar mı? Bax. Bax.
Kəsəcəklər Ənvər Əfəndiyev ora getmişdi də. Ya Ənvər Əfəndiyev quru qoşunlarının komandiri polis, anası bağışçısı qəhbə, onu kebab çəkib ona yedirəcəkdilər də. Söz qutar. Maşın düşürməyini ya. Brigada komandiri yazıq ölür, ya, ağır yaralıdır. Bu qəhbənin balası yüngül yaralanır. Niyə Allah istəyib öldürmədi onu? Bəzi anasını tanımayanlar, atasını tanımayanlar da Ənvər Əfəndiyev yaxşı adamdır deyir. Göt oğlu göt, ayananın başının ağzına verim sənin. Sən Ənvər Əfəndiyevdən xidmət edibsən. Sən Ənvər orduda olubsan. Sən Ənvər Əfəndiyev tanıyırsan. Ayananın döşünün arasına verim sənin. Oğraş oğlu ora, qəhbənin balası qəhbə. Ənvər Əfəndiyev kimi anası qəhbə adamı var. Göt oğlu göt, cırıq oğlu cırıq. Pul versən ananı, bacını da verərsən. Sən kim statusu paylaşdırır? Ya kim sənə onu tərifləmək üçün efirə çıxardır səni? Dərdimiz çəkiləsin deyil. Buna var ya, necə təyiddi, qovalir, yazıq heyvan. Bilmir nə var, yazıq heyvan. Burada bir nəfər yazır. Qabil bəy, siz deyirdiniz Bakıda terror olacaq. Amma 10 gün keçdi, amma hələ terror olmadı. Ay, bədbəx oğlu, bədbəx. Mən dedim ki, 10 gün ərzində Rusiya Əliyevlərlə, DTQ ilə əlbir terror edəcək. Yaxşı, 10 gün ərzində terror olsaydı, bir neçə dəfə yayım açıb demişdim. Hamı biləcəkdi mi İlham Əliyev verir bu terroru? Biləcəkdi mi? Ona görə etmədilər də. Qabil nə qədər terrorun təxribatın qarşısını alıb? Nə qədər insanların ölümünün qarşısını alıb? Bilirsiniz mi? Qabil, nə qədər insanların ölümünün qarşısını alıb? Bilirsiniz mi? Hə? İndi hələ gör nələr olacaq, sən darıxma. Sonra bir nəfər dedim mən o. O, nədir o? Eşitmişəm ələyəqə düşüblər oğraşlar. Eşitmişəm ələyəqə düşüblər, ha. O, nədir o? Aləm deyib prezident aparatında bir-birinə. Aləm deyib prezident aparatında bir-birinə. Amma orada prezident aparatında mənə maraqlı olan o adam var idi orada. Həmin adam özünü hələ yaxşı aparmayıb, ha. Bu deyim, düzdələyəqə düşüb, qorxusundan şalvarını batırıb da şokda adam, şokda. Elə bil adamı 360 volt tok vurubdu. Amma yenə də hələ mənim istədiyim nəticə ortada deyil. Nicar, prezident aparatında vergilər üzrə şöbə rəisi işləyən Nicarın əri, Yeraz, bir tərəfi ləzgi. Öz arvadını, birinci arvadını öldürmək üçün killer tutubdu. Killer onu, killer deyəndə kimisə türmədən qutarır. Deyib ki, səni qutarıram, pulun yoxdur, arvadımı öldürməlisən, namus məsələsidir. Öldürməyəndə onu zəhərləyib. Bundan başqa, arvadın ölümünə görə ölümdən qabaq ölümdən sonra başqa şəxslərin vasitəsilə polisləri bıçaqlatdırıb, yaralatdıran məmurlar olubdur, iş adamları olubdur. Güllə atdırdığı adamlar olub, hamısının məndə məlumatları var, hamısının məndə bir hissə görüntülər var, hələ bir hissə də gələcək görüntülər. Mən ona buradan dedim, ağıllı ol, bir daş altdan, bir daş üstdən, səs çıxmasın. A.A. Landgruzer. Açqarik göt verən, açqarik göt verən. Mən sənə dedim, sənin 5 yerdən kasetlərin mənə gələcək, bir də sən o həndəvərə yaxın geçsən. Bundan əlavə, burdan deyirəm, o Nicarın uşağı xəstədir, birinci arvadın. Dərhal ona lazım olan nə lazımdır verirsən, bir də killer kimi istifadə elədiyin adamları, onlar əslində killerdə yazıq uşaqlardır, hansısa bir zəif nöqtələrin tutmursan. Onların hamısının problemini həll eləməlisən, vergilər üzrə şöbə rəisi və mənə məruzə edilməlidir ki, sənə, sən onların bütün problemini həll elədin. Bilmirəm, evi yoxdur, ev al ver. Mənim maraqlı deyil, Nicar da daxil olmaqdan. Nə lazımdır onlara etməsən, buradan sənin bütün məlumatların yayınlanacaq. Bu, ola bilər özü hələ eyfarı yoyub, şalvarını batırıb. Amma çatdırın ki, o Yeraza dərhal və dərhal mən deyəni eləsin. Yoxsa bütün səs yazıları, video, Landgruzerdə belə çəkilmiş videolar var, göstərəcəyəm. Onun nəslini İlham Əliyev donbaldıb qayıracaq. Hələ mən yox, xalq yox, İlham Əliyev. Dərhal və dərhal və dərhal. Nicar və o killer kimi istifadə elədiyin adamlar. Hamısına, bax gör, hasın evi zadı yoxdur, ev al. Yoxsa sənin evini başına çurdacın. Bu da bir. Çağırda kimləri killer kimi istifadə edirsən, çağır olar. Nə problem var həll elə? 100 min də istəsələr ver.
Onlar mənə məruzə eləsələr ki, Nicarın da ətrafından mənim adamlarım var. Bizə lazım olan nə lazımdır qayğımıza qaldı o vergilər üzrə şöbə rəisi. Sonra əl çəkəcəm. Yoxsa sən hansı polisi bıçaqlatdırmışsan, hansı məmuru vurdurmuşsan, kimləri döydürmüşsən, hansı kirlilikdən istifadə eləmişsən, ölkə xaricinə kimlər göndərsən, Sumqayıtda kimləri vurdurdu, hamısının videolarını kəsitlərini qoyacam ortaya. Düzdür bilirəm, götün açığını itirmişsən, dünən səsləndim gecə, sot şokdasan, tok vurmuş eşkəyə dönübsən. Bilmirsən ha, elə bilsən sənə belə bağışlayacağım mən. Davaya görə olan hansı nevi zadı yoxdur. Mən onların bir neçəsində çeyrək əlaqə saxlayacağım, görürüm sən onlara ən az hərəsinə 50 minlik, 100 minlik nəsə elədinsə, mən səndən vazgeçəcəm. O kasıb uşaqlara da, killer kimi istifadə edən o yazıqlara da, türmədən qutardıqlarına da, hamısına da nəsə eləməlisən. Yoxsa sənin götüyü dağıtacağım. Yoxsa sən elə eləyəcəm, ölkə bax, belə-belə silkələnəcək. Biz bu quldurluğu zaten Bəylərdən, Adil Əliyevdən, DTX rəisindən, vilayətdən, bandadirdən, belə yerlərdən gözləyirik. Maymaq oğlu maymaq, sənin ananın başının ağzına verim, nəslinin ağzına verim, göt oğlu göt. Hələ sənin birazdan adın, familiyan, nəslin, kökün, kasetlər hamısı üzə çıxacaq. Hamsa dərhal və dərhal, dərhal və dərhal o killer kimi istifadə edən o yetim balalarına kömək eləyirsən, o, xəstə uşağın nicaradır. Bir dənə problem olmasın, mənə məruz eləyəcəklər onlar. Bilirəm necə məruz eləyəcək. Onların aldığı nəfəsdən də xəbərim var, sənin aldığın nəfəsdən də xəbərim var. Hə, deyərlə mətən, bu bomba barədə bu qədər. Keçək bura. Hə, deməli, əlillik. Buna baba. Əlillik bərpası 6 aydan çox çəkən şəxslərə əlillik əvvəlki ayların pensiyası ödənilməyəcək. Bax, əlillik əvvəl 6 aydan çox. Məsələn, əlilliyin kəsilib. 1 ilə, 2 ilə, 3 ilə pul aldırdın, düzəltdirdin də. Və yaxud əlillər 6 ayında bərpa eləməlidir. Əvvəllər necə idi? Əlilliyinə 2-3 ay qalmış gedirdin, komissiyadan keçirdin. Neyindir? Heç keçmək, hansısa bir ayın kəsilməsi görünmürdü. İndi elə deyil. Əlilliyin kəsilir. 6 ay müddətində sən prosedurları yerinə yetirirsən. Və puluna bağlıdır. Sən neçə ayın ötürəcəklər. Tam bir bazara çevirirlər. Tam bir bazara qəhbəxanaya çevirirlər. Çəkilmişsin. Deməli. Səviyyədən sonra Xerson bölgəsində bir yerdir. Aydın. Deməli bu barədə də bu qədər. Bir də bir gözümə bir şey sataşdı. Əzəm vətən. Dünəndən sataşır bu mənim gözümə. Bu Bir dənə qoy oradan sizə tapım göstərim mən burada ilə. Qazinin evi məsələsi. Qazi ev məsələsi. Meydan TV. Meydan. Qazinin evini çəkiblər. Elə Meydan TV də paylaşıb. Elə oradan sizə göstərim. Əzizən vətənlərim. Qazinin evi məsələsi. Budur qazinin evi. Baxın. Baxın dəyərlərim vətənlərim. Baxın, uşaqlara bax, sabah aparıb əsgər aparacaqlar, onu da yaralayacaqlar, baxın. Azərbaycan ordusunun qazisinin evinə baxın. Dəyərlə vətənlərim, bu evdə, baxın, ermənilərin qoyunlarının, danalarının, heyvanlarının damı buradan yaxşıdır. Baxın, qazimizə baxın. Baxın, qaziyə baxın, evə sənəz indi düşəcəklər, bu qazinin də üzərinə xoş qədəmlər, zaurlar, nə bilim, baxşəliyevlər, pul yiyəcəklər ki, buna ev dikirik, ya da Lemberanski düşəcək ortaya. Baxın, sonra da baxacaqsınız ki, Lemberanskinin cipi daha da bahalandı, evi, maşını daha da böyüdü. Hanı devlət, hanı bu qəhibi hakimiyyət, haradadır? Bu qazi haradaydı, qoy deyim də sizə ev eşiyi bunu, baxa görə. Deməli, Vətən müharibəsi qazisi Məlik Nəhmət oğlu Məlikovun yaşadığı daxmadır. Ev demək mümkün deyil. Daxma Astara rayonu Səlivə kəndindədir. Birdən Astara icra hakimiyyəti deputatlar getsə rahat tapsınlar deyə yazdım.
Deməli, 3 medalla təltif edilib bu qazi. Bütün qazilərimizdən onların yaşayış səviyyəsindən xəbərimiz var. Gör nə deyir, bu deyir, hamısından xəbərimiz var deyir. Yalandan belidir, həll eləyəcək deyir. İki ilə sən onun evinə bir mismar vurmamışsansa, sən media gəlir, yalandan nə deyirsən, həll eləyəcək. Deyir, görən, qazi 100 manata bayramı necə keçirə bilər? Sualına gəlincə icra başçısı Mabini belə cavab verir. Deməli, qazi deyir, ad günündə ərzaq göndərdi, 100 manat pul göndərdi, deyir qazinin 100 manat. Qazimiz bir də bizdən razı deyir, 100 manat. Bu evdə yaşayan qazi deyir, bunlardan razıdır. Allah, Allah, Allah. Bu evdə yaşayan qazi deyir, hökumətdən, icra hakimiyyətindən razıdır. Allaha, baxın, ay millət. Bu evdə yaşayan qazi hökumətə, yazığın biridir də, o qaziyə baxın, yazığın biridir də. Bunu məcburi aparıblar döyüşə, yarımcan eləyiblər. Ya könüllü aparıblar döyüşə, yarımcan eləyiblər. Baxın, o uşaqların üzünə baxın. Necə incə, bax, o uşaqların mənə, elə bir sanki öz balam bax, elə o vəziyyətdədir. Sanki öz balam o vəziyyətdədir. Bax, siz necə dözürsünüz, necə məmursunuz, necə dözürsünüz. Hələ burada nə deyil? Nə qədər verməliyik ki, pul? 1000 manat? Deyir ki, belir, bax, indiyə kimi 40-cəmi cümü icra başçısı bir dəfə dediyinə görə, bir dəfə sumka aparıblar, sumka verməşir. Bir də ad günündə 100 manat pul veriblər. İndi deyir, 100 manatdan necə keçinə bilərsiniz, neçə gün keçinə bilərsiniz? Sual verir jurnalist, nə verməliydik? 1000 manat verməliydik. Gör nə yazır, nə deyir? 1000 manat verməliydik. Büdcədə nə qədər varsa, nə qədər imkan çatırsa, köməkli yedirib, imkan 100 manata çatdı. Başqa ona ev tikməyə, ona nə bilim 1000 manat verməyə büdcədə pul yoxdur. Ayə bəl Leyla Əliyev mıtığının başına brilliant qaş qoymağa, Mehriman Əliyeva, milyonlu Mehriman Əliyev onu qayıran Lukaşenkoya milyonlar axıda bilir. Əbəd 4 dənə uçaq, elə 1 milyardlıq 4 dənə uçağı azala ala bilirsiniz. Əbə Erməniyə qaz verə bilirsiniz. Əbə göt verənlər, hər cürə göt verənləyi, göt verənliyi bacarırsınız. Siz bacarmırsınız, ha, o qaziyə 1000 manat verməyi. Ha, bacarmırsınız. Buna bax, qəhibənin deyir, cinsi olmaz. Qəhibənin cinsi olmaz. Baxın, Enullah Fatih Fətullayev Yahudi ziyarətgahında, Enullah Fətullayev məsciddə, Eynullah Fətullayev Şuşada araq vurmaqda. Baxın bunun cinsinə soxumə. Baxın bunun cinsinə soxumə. Bu adam, bunlar hakimiyyət hamısı belədir. Bax, İlham Əliyev də belədir, bax. Özü kimi sürtüklər yığışıb başına, bax. Eynullah Fətullayev İsrailin o məbədində, Eynullah Fətullayev məsciddə, Eynullah Fətullayev rumka vurmaqda. Sənin cinsinə soxumə. Belə, bunlar hamısı belədilər əlsən. Hamısı belədilər. Bunlar belə uğraşdılar, belə qancıqdılar. Dərəmə, dərəmə. Bir gələyim. Burada hal-hazırda Braziliya. Braziliyanın Rio de Janeiro şəhərində polis və narkotik kartelləri arasında küçə döyüşləri gedir. Qərb kütləvi informasiya vasitələri, kartellər, müxtəlif hava hücumu müdafiə sistemləri və iri çaplı silahlardan istifadə edir. Baxın, dəyərlən vətənə, birəzdən Azərbaycanda da belə olacaq. İlham Əliyev qalsa, birəzdən bax, necə deyərlər, bax, bu yerdən güllə atanlar baronlardır, narko baronlar, vertolyot da polisdir, narkomanları tutmaq istəyir. Baxın, deyir, orada artıq narkomanlar iri çaplı silahlara hava hücumundan müdafiə sistemlərdə malikdirlər. Baxın, birazdan Azərbaycan belə olacaq. Bom dia, pessoal. Bom dia. Aí, ó. Baxın. Görürsünüzmü, dəyərləməm, İlham Əliyev ölkəni aparıb ora çıxardır, ölkəni. Dəyərləm, vətənlərim, dəyərli soydaşlarım, deməli, zəng edə bilərsiniz, bayaqdan zəng edirlər bəzi adamlar, götürəmədim.
40. polis. Alo. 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 Aleyküm selam. Alo. Bak siz bütün çıkışları izleyiniz. Həqiqətən də. Yəni bizim vəziyyət çox biraz acınacaqlı vəziyyətdədir. Biz bir mülk kimə inanaq, neyiniyə, necə eləyək? Bəs sizə inanmaq olarmı? Mən onu bilmək istəyirəm. Sizə inanmaq olarmı? Əsin sənin... Buna bak bunun. Bacısı qəhbə göstərim sizə. Gör nə deyim. Danışığına baxın bunun, duruşuna baxın. Yəni sadəcə çox efirə vermək çox üzərində durmaq lazımdır elə. Siz doğuşan olanda, qorxaq olanda, acından ölürsüz, yemək istəyəməyəndə, əlbəttə götdə qoşulacaq, anası qəhbədə qoşulacaq, belə bayışçı qəhbədə qoşulacaq. Baxın. Baxın, nömrəsinə də baxın. Qobra düşsün, nömrəsi asın. Məsələ, o da düşsün nömrəsi. Bunun sabah bayışçının donbalıq qayracaq. Bu, Bakıdadılar, ha. Rus nömrəsinlə birisi də Bakıdan alırlar, Rus nömrəsinə zəng edir. Sözüm ondan getmir. Yəni, siz qorxunuzdan ağzınıza yemək istəməyə qorxanlar. İndi burada başa düşürüm, mənə icra başçıda izləyir, prezident aparatından izləyirlər, onların səsi tanınır, onlar qoşula bilməzlər. Onların ürəyində acı vicdan olan da var, olmayan da var. Amma bədbəd, bir 1000 nəfər adam varsan ki, acından ölürsən, mədən isə ağzından bəri gəlir. Bədbəd oğul bədbəd. Yem heyvan heyvan da acı sağlayanda məliyir, sən heyvan qədərdir yoxsan. Sən heyvan qədər yoxsan. Mənə xoşuma gəlməyə bir 50 nəfər burada məni bəyənmədi çıxdı. 50 nəfər. Bəzi var, yaşlı adamdır, qoşula bilmir. Bəzi adamlar var, məmurdur, qoşula bilmir. Bəzi adamlar var ki, vallah deyirəm, mən bu yapçılarla inqilab eləyəcəm. Məcburi yapa üzv olub, 700 min deyirlər nədir. Onun 500 mini məni sevir. 500 min nədir? 99% məni sevir. Mən onlarla inqilab eləyəcəm. O zibilişən, acından ölən, o televizora baxıb o şoya şeyini qaşıyan, kəfləmə atan, nəm ot yiyən, məliyən, belə göt verənlər mənlə inqilaba qalxasıdır. Onlar o həyatdan barışıblar. Onlar o sadəcə ərəbin pastelini aça bilər orada hansısa bir Azərbaycan qızı yatsın deyir. Alo. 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 Hər axşamı xeyir. Hər vaxtı xeyir. Buyur canlı yayındasın. Necəsiz bəy, nə var, nə yox? Alo. Buyurun ya, canlı yayındasınız. Sözü dedi, bəyəkcə anası sik deyim kimi, nə dirəşirsən? Sözü dedi, sən gələmsə sözü dedi, ək. Cındır oğlu, cındır, qəhbənin balası. Onlar türküdləri, bağırlar, səs efirə gedirmə, gedir, pisə qutardı. Beləsini ilə bloka salmaq yaxşıdır. Qızqırdan göt verin köpəyə. Siz qoyun kimi yatın, qoyun aç saxlayanda məliyir, heç mələməyi də bacarmayın. Bəli, bacarmayın mələməyi. Mələməyi də bacarmayın. Mələsəniz də ilhamə eləyin, ilhamə eləyin. Bunlar bir trol da zəng eləyəcək. Həmən bir balada sevdiyim adama belə geridə qalsa əsəbləşirəm. Ona bir hücum olanda əsər. Siz nə cinsin nümayəndələrisiniz? Siz də bir heyvan bəzi hamıya aid deyilində əlbəttə ki, yenə deyirəm. Mən yapçılarla inqilab edəcəm. Bax, deyirəm, Azərbaycanda Əliyevləri yıxan adam özünü tanıyanlar. 90% yapçılar. Məlliminlə, həkimlə, bu ziyalı təbəqə deyə, özünü dərk eləyən təbəqə. Meydana çıxanlara baxın. İndi ki, mitingdə görmüşsünüz, zibilləşən meydana çıxsın. Zibildən elə o körpün altında yatan, zibilləşən, o küçədə qalan, ya o tualet kimi yerdə qalan belə meydana çıxsa 1 milyon adam edir Bakıda. Görmüşsünüz, elə adamlar meydana çıxsın. O həyatdan barışıblar. Onlar o deyəcək, cığal əlində sabah deyəcək ki, şeyini deyəcək, ağzım alım, davay, 5 manat verir. Belə həyat, bunlar inqilab eləyən poxtu elə ki, o sahibkarlar olubdu, məhv edilibdir. Bax, indi 80 min müəllim işdən çıxardacaqlar sentyabr. Gözəl şərait yaradırlar inqilaba. Maşallah, sağ olsunlar.
Hakimiyyətdə elə qüvvələr var, sağ olsun, gözəl yaradılar. Özün tanıyanlar hərəkət edəcək. Nə danışırsınız? Özünü tanıyan qazilər, özünü tanıyan insanlar. O götür göt verənlər var. Onların inqilabı. İndiyin özə bak, izləyicilərimin bir hissəsindən narazıyam. Bir harca burada 100 nəfər var ki, onlardan mən narazıyam. Bədbəx oğulacından ölürsən, niyə sən gelib dərdini demirsən? Niyə demirsən, ay İlham, balan, mən səndən artıq şey istəmirəm ki. Eləcə zəng elə, İlham Əliyev, balan mənim günümə düşsün. Balan mənim balalarımın gününə düşsün. Sabah bilmirəm nə yedizdirəcəm uşağa. Ya vallahi hamımızın bir variant tapıb dolana bilirsiniz, yalandan biz məliyirik burada. Biz bağırırıq burada. Ya hamınız normal yaşayırsınız, səsiniz çıxmır. Ya da siz belə pisçimaz, niyə özünüzü axırıncı yola qoyubsunuz? Necə də? Bildim də burada nə qədər adam səsindən tanınır. Onlar vəzifəli adamlardır, ya tanınan adamlardır. Sən o stajından ölürsən, işin yox, nə istəyirsən, çölə istəyirsən də sən. Nədən qorxursan ki? Bu qorxaqlıqdan hara gedəcək axırı? Alo, buyurun Efirdəz. Yazıq qazi, o Efirə zəng eləyir, bu Efirə zəng eləyir. Bu qazidən sən zəif adamsan, bax ora çıxır zəng eləyir, bura çıxır zəng eləyir, polisə çağır, ora çağır, hər Efirdə var. Kişi döysən mi sən? İlham Əliyev yaxşı ağzımıza yaxşı verir. Belə deyim də. Özüm. Belə qəşək qayırır. Qayırlasın milləti qayırarlar. İlham Əliyev elə baxır ki, belə hər cürə qayırır İlham Əliyev görür ki, səsini çıxardan. Əcəbə İlham Əliyev Senegaldan belə mıxı 45 cm, 50 cm adam gətsələr dillənəcəksiniz. Sonra görürəm o şeyin üstə düşürlər. İlkin Rüstəmzadə. İlkin Rüstəmzadənin mıxını yemeyin. Götümüzü dombaldıb qayıraram sizin. İlkin Rüstəmzadə haqqı deyir də, bəli düz deyir də, müxalifətin xam malı xalqdır. Xam mal ölübdür, yoxdur. Mən sizə güvənmirəm ki, açıq da, mən xalqda düzdür. Xalqın qeyrətdə olanlar var, məni sevənlər, onlara güvənirəm. Amma onlar yetərli deyil. Ona görə mən güvənirəm Ukraynanın qələbəsi. Qələbəsindən dolayı hərəkətlənmə olacaq, bəzi diktatorların getmə prosesi olacaq. Və orada mənim bir var sevənlər, mənim üçün meydana atılanlar. Bir də var ki, hələ neytral sevir, amma səsini çıxartmağa qorxur. Ucu onlar da həvəslənib, onların dalına gedir. Əsas kütlə odur. Onlar. Biz ona görə Ukrayna savaşına diqqət edirik. Ölkə xaricində gedən geosiyasi proseslərə nəzərə. Çünki xalqımıza belə deyir də, kör atın, kör nalbəndə olar da. Sizə belədəm də mən. Belədəm də, ermənidə olan qeyrət bizdə yoxdur. Milli qeyrətdən gedirək, o kütlənin qeyrəti. Gürcüdə olan qeyrət bizdə yoxdur. Şirilankada olan qeyrət. Dünyada ən bəlkə də qeyrətini, namusunu, keçmişini toplumun çoxu şəkilində, yəni daha çox unudan, daha çox toplum tərəfindən unudulan xalq, unudan xalq bax bizik. Nə tər bilmirəm deyim ki, xətirinizə dəyməsin. Nə tər bilmirəm ki, deyim ki, sonra... Mən 5 dənə da, sən belə dedin, hə? Mən də ona deyim ki, orada sən başını ərəb qayırır, hə? Get birinin götürünə bıçaq sox, görünü soxa bilirsən, Bir adam bilmir nə tərif deysin, nə təzə də bir şey çıxıb, Azərbaycan 50 cürə söylər, kim söylər, neyin? Amma bir gəl bir dənə kəndi, bir dənə rayonu söylər, üstə gələcək, bu rayonun kişilərə, ki var Azərbaycanda İlham Əliyev hamısı doyşana döndərib. Kişi var, evinin kişisi var. Necə deyim, arvadı üçün, uşağı üçün kişi var. Milli kişilik var Azərbaycanda. Milli qeyrət var Azərbaycanda. Milli qeyrət olsaydı biz indi İlham Əliyev, hər gün orada da İlham Əliyev mehri var. Hər gün biz peysərə verərək günümüzü yola verir. Peysərə verərək günümüzü yola. Vallahi elədir, Quran haqq elədir. Nə yaxşı Əli Kərimini sevənlər, bu Osman qızından var da blogerlər sevən, xalqın önə çıxan qüvvələri var. Nə yaxşı bu Cəbhə var, ömür boyu cəbhəyə minnətdar olmaq lazımdır. Bu sağlam müsavatçılara minnətdar olmaq lazımdır. Heç olmazsa ayıq təbəqə nə yaxşı var, hələ ölməmişik. Hələ vəziyyətimiz yaxşıdır bizim. Alo. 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 Bəli. Alo. Estağfurullah. Bu qədər qorxaqlığım olar, bu qədər doyar. Məni izləyən adam, sən yəqin ki, rəpul, mən belə başa düşəm, öz evində oturmuşsan. İşıq qazın pulunu qəşək verə bilirsən.
heç bir problemin yoxdur. Ətrafında bir qəhvəxana yoxdur. Sən narahat edən bir məsələ yoxdur. Belə neyniyim, nə qayrım deyə demirsən də nə yiyəcəm, neyniyəcəm. Əbəd bax olur, sən gündə ət yiyə bilirsən. Yox, ət zəncili ilhamın balasına denən, ay balan ölsün sənin, mən ət yiyəmirəm. Sizin üçün adam canını ortaya qoyanlar var. Sizin üçün ailəsini, bütün əzdərini itirənlər var. Siz daşsınız, daşsınız, səs çıxmır. Telefon dağıla gərək, kimsa. Alo. Alo. Bəli. Salam, Qabil müəllim. Əleykümə salam. Mən siz deyirəm, 14 yaşım var da. Mənim atam Ukraynadadır. Çox yaxşı xəbərlər var, Qabil müəllim. Ukraynadadır. Atanla mən cəlaşdırır, bir danışım. Mənim atam indi təzə gəlib də, indi Vengriyadadır bu dəqiqə, gəlmişdi, təzə gedib. İndi bu dəqiqə Vengriyadadır, bu dəqiqə danışa bilmir də, geçsin, çatsın, çalışdırarım. Amma yəni, o qədər döyüşən millətlər ki, qoca nənələr deyir, salırlar ustları tuvalətə, gidizdirirlər, so salırlar tuvalətə, tuvaleti yandırıb öldürürlər. Biz də savaşırıq da, biz də savaşırıq, ancaq bir-birimizdən savaşırıq biz, bir-birimizi yiyirik. 5 manada görə qonşu-qonşunun başına uçurdur evini. Biz də belə savaşırıq da. Yo, onlar çox vuruşqan millətlərdə, Qabil müəllim. Yəni ki, aydın. Mən onlar torpaqlarını o qədər sevirlər ki, deyirəm də, qoca baba var ki, evini minalayıb, ruslar girib o evə, o evi patladıb, uçurdub, 16 leş çıxardılar bu evdə. Oldu bəy, çox sağ ol, atanla çalışdırasın. Çox sağ ol, var ol, sağ ol. Əzəm ədəm, Ukraynada savaşan 30 mindən çox qadın var. 30 min, 30-dan da çoxdur, 30 ələ əvvəl göstərir. Ukraynada savaşan, Azərbaycan Qarabağ savaşı, birinci Qarabağ savaşında nə qədər qadın savaşıb? İkinci Qarabağ savaşında nə qədər qadın savaşıb? Ha? Nə qədər qadın savaşdı? Ay xanımlar, kişi xaylaq, gev kəfləm atacaq. Kəstumunu çiğinə atacaq, gev kəfləm atacaq. Gev birinin şortunun bir namını yalayacaq. Gev eşkəyə tapıb eşkəyə cinsə əlaqəyə girəcək. Ay Azərbaycan xanımı, o uşağın dərdini çəkən sənsən. Ay Azərbaycan xanımı, o evin problemi sonunda ənində sənin başında çatlayır. Ay Azərbaycan xanımı, xaladelniko boş olanda o ürək için-içini yiyəndə sənsən. Sonunda kötü yollara düşən sənsən. Sonunda iş sənin üçün var, dilənçilik də olsa, fəhləlik də olsa sənin üçün iş var sonunda. Cinsi maraqlar olmayan, yəni Azərbaycan xalqı, xanımı, əsas sən hərəkətə çək. Görürsən, kişilərimiz çox böyük əksəriyyəti qeyrətini, şərəfini unudublar. Qorxurlar, dubinkadan qorxurlar, tankdan qorxmayan oğlan polisin dubinkasından qorxur. Ay Azərbaycan xanım, 1920 neçənci ildə Kayseri'də yoxsa Kütahya, haradasa belə bir Türkiyədə kişilər meydana çıxmadı, qadınlar dedi ki, meydana çıxdılar. Dedilər kişilər, meydana çıxmasanız, miting elədilər qadınlar, sizdən yatmayacaq, sizə ərə getməyəcək, siz kişi gözündə görməyəcək, siz doğuşansınız. Və ondan sonra kişilər meydana çıxdı, orada çox böyük dəyişiklik oldu. Baxın, o meydanda bir nəfər deyir, hanı Azərbaycan xalqı? Orada elə deməməlisiniz. İndən sonra meydana çıxan xanımlar deyin, ay boyumuzu yerə soxum gənclər. Ay kişi olmayan kişilər adını kişi qoyanlar. Ay şalvar geyinənlər, haradasa ölübsünüz deyin. Niyə gəlmirsiniz? Hani daşşaqlarını mı yedilər? Meydana çıxanlar nə qaydılar? Apardılar. Axşama hamısını buraxdılar, cəmi bir nəfərə bir ay verdilər deyəsən də. Kişi türmə kişi üçündür də. Xeyr ola bax, indən sonra mitingə gedənlər, indən sonra mitingə gedənlər, qadınlar, belə eninə boluna qorxaq kişilər təhqir edin. Eninə boluna, geninə boluna qorxaq kişilər təhqir edin. Mən onu bir neçə xanımdan xahiş edəcəm. Alo. Axşamınız xeyr olsun. Hər vaxtınız xeyr. Nələr əsiziz deyirik. Çox sağ olun. Bəy, bu mina məsələsində çox gözəl bir şeyə dəyirsiniz. Mina məsələsində, həqiqətən gerçəklər deyirsiniz. Məsələ buradır ki, Müdafiə Nazirliyi belə bir açıqlama verir ki, gizir yaralanıqdı, ancaq nədənsə Kəlbəcər rayon prokurorluğu cinayət işi açıqdı bu işə. Yəni, bunlar nəyəsə bir şeylər edir. İnşallah bu həqiqətlər də sizin sayəsində bu xalq hamısı. Biləcəyin, hadisə təzə olub, hadisə. Arxanızda sizi dəstəkləyirik. Sağ ol, var ol, çox sağ ol.
Çox sağ ol. Təzə olub bu hadisə. İndi yəqin ki, gerçək xəbərlər bizə çatacaq bu günə sabaha. Yəqin ki, aydın məsələdir. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu bəyə də görüntülü zəng eləyim, qoşun bir özüm iki bir nəfəs alım. Əsəbləşirəm mən vallahi. Qardaş, meydanda sən olmayanda türkülər olur. Sən çoxluq təşkil eləməsən, türkülər çoxluq təşkil edir. Burada sən çox daha çox mənim efirimə bəyənib, daha çox dəstək verməsən, daha çox zəng eləyib efirimə qoşulmasan, türküləri efir zəbt edir. Heç mi şərəf yoxdur bizdə? Heç mi ləyaqət yoxdur bizdə? Acından ölürsən də sənin dünyanı qaraldıblar da. Bədbəx oğlu, nədən qorxursan sən? Sənin işıqlı dünyanı qaraldıblar, ha? Neçə on minlərlə insan arvadı məcburiyyətdən qəhbəliyə gedir. 10 minlərlə insanların uşağı oxuya bilmir. 10 minlərlə insan ölkədən didərgin düşür. Nə teleseriya kim Moskvadan nə izləyirsən, ha? Burru tut danışda, belə səsin bilinməsə. Danış İlham Əliyevin arvadını denən deməyinə bir xəşlədiyi pulu xalqa xəşləsəydi, indi qazilərin problemi olmazdı. Çıx nəsə danış da, nəsə deyil də, qardaş, deyil də. Gündə 5 saat, 10 saat yayım aparıram. 5 saat, 10 saat aparıram. Bugün 5-ci yayımımdır da, səhv eləmirəmsin. 5-ci canlı yayımdır da, hamısı kifayət qədər geniş, belə gözəl yayımlar oldu. Haradadır sənin kişiliyin? Haradadır sənin insafın? Haradadır sənin? Bu qazi indi zəng eləyir. Bəxtiyar indi zəng eləyir. Baba, görürəm Bəxtiyar. Bu qazi həmişə zəng eləyən olan. Həmişə də 70-80% eyni adamlar zəng eləyir. Yəni yeni adamlar. Ölmüsənmi? Bu zəng eləyən kişilər, xanımlar, demirsən, bu kişi kişidir, türmədən qorxmur. Amma mənim kişim doğuşandır. Niyə demirsən? Sabah bir balaca da vəziyyət pişdəcək, o kişi də sən atıb gedəcək. Buyurun, bəy. Buyurun, danışın, əzəm vətən. Mən indi gəlirəm. Bir dəqiqə yarıma gəlirəm. Bəyənin və paylaşın. Buyurun, bəy əfəndi. Qazi danışır hal-hazırda. Buyurun. Zəmzə salam deyirəm. Bəli, o mövzuya toxunmaq istəyirdim ki, bir avar dedilər 3-cü Qarabağ müharibəsi başlayır. Yəni bu hiss olur. Bir də üzr istəyirəm. Bir insafınız olsun, bir kişiliyiniz olsun, bir qeyrətiniz olsun. Heç olmasa zəng elə, mövzu nədir? Mövzu nədir? Mövzu nədir? Bədbəx oğlu bədbəx. Mövzu Qarabağ savaşı başlamağını istəyirsəm, yəni kimin marağındadır? Bundan ələvə qiymət artımı sizi narahat edirəm. Ən azından bir kişiliyin olsun çıxdı ilə narahat edir də. Vallah qayrılası gündəyik ki, İlham Əliyev bizi qayrır. Tülban günündəyik, doğuşan günündəyik. Buyurun bəy. Qayrı, onun özə toxumaq istəyirəm. Yəni bu 3-cü Qarabağ müharibəsini sosial şəbəkələrə görə düzdür. Əhalinin çox hissəsi yox, bir 5-10%-ində var döyüş qabiliyyəti. Baxırsan, yəni, əgər o 5-10% üzmü tutub deyirəm, o, bugün Astaradakı o qazi var, etdə onun yaşadığı yeri gördünüz də. Yəni, icra hakimiyyəti deyir ki, bizim pulumuz yoxdur, balansımız yoxdur naqlı ayırmağa. Və nətər olur, bunlar rəsilə kimlər, olublar idi Lənkəranda, o rəsilə kimlərə, belə onun ən xırda məmuru, onun ən xırda bələdiyyəsinin 3-4 yerdə evi ola bilir, bir dənə canın qoymuş qaziyə bunlar et verəmir. Yəni, o 5-10% özünü tutub deyirəm ki, ən azı o bugünkü o bir dənə o qazinin evi gözünün qabağına gətirin, görün vətən uğrunda canın qoyan oğlan nə gün deyəcəyib. Nə deyim, qardaş, bu ölkədə belədir, mən özüm də haqsızlığa məruz qalmışam, mən də bu ölkənin terrorist, mafiya üzrünü görmüşəm, mən də başım işgəncələr gəlib. Bu ölkədə demək 95% başın işgəncə gəlib. Yəni, bugünün gündə 3-cü Qarabağ müharibəsini gedən adamda mən şəxsən şərəf, ləyəqət deyilən şey görəlmərəm. Çünki sənin nə şərəfindən, sənin düşmənin, sənin Qarabağdadır, sənin düşmənin Bakıdadır. Bakı zəhvdə olun. Sən bir Qarabağda istəyir, nə qədər döyüşün, şəhid olsun, sənin şəhid olursan sənin anılatı söhürlər. Təqdir edirlər, qazını söhüb döyürlər, müharibə iştirakçısını eləsinəyiz. Heç kim hərləmir nədir, 80 manat pul kəsib pul aparıyız, 80 manat nə puldur, sən nə dəyər qorsan qazı və veterana şəhər ailəsində ki, sən 3-cü Qarabağ müharibəsi başladırsan. Belə 3-cü Qarabağ müharibəsi başlatmaq istəyirsənsə, yox öz vilayətin oğlu, yox özün, Adilin oğlu, icra başçılarının oğlu, nazirlərin oğlu, bir dənə batalyon yaradığın gödün döyüşün könüllü batalyon. Onda da xalq sizin axılca gələcək. Yox, sən dur, sən bu veteranın haqqını vermə, şəhidin haqqını vermə. Sən sadə vətəndaş, mən müharibə, veteran döyürəm, qazı döyürəm, sadə vətəndaşam. Mən balam dünyaya gəlsən, mən balam sosial təminatına baxmırsan. Xəstəxanaya getsən elə, təhsil getsən elə məhv olur. Bu ölkədə gələcək var ki, yəni,
Sən aparmıyor cəmatın bazından sürü kimi qırdırırsan, geridə qalan kimlər o analar, atalar, o göz yaşlı. 5% sən bir dənə icra hakimi silkələsin, bütün Azərbaycanda sən müharibə veteranlara da, şəhid da, sadə vətəndaşdan bütün sosial durumunu yaşlaşdıra bilərsən, küçlərə məmur tərbəsüsü. Yəni bu 3-cü Qarabağ müharibəsinə getirmək, yəni odur ki, yəni qardaşı, yəni konkret də yəni burada hakimiyyətin əlini oynayırsan, quldurların əlini oynayırsan. Sən gedib canına qoyursan, axırda da kimisi adına yazılır. Adının arası Ali Baş Komanda. Və Ali Baş Komanda, bəli, sən bu təyin edin, bəli, bu icra hakim polis rəsmini apardı bölməyə, dizimi yaratdılar, üzümə tükürdülər, söylədilər, mənə təhqir elədilər, mənə təcavüzünə həll elədilər. Bu nə deməkdir? Mən canımı qoyub gəlmişəm ki, orada mən beləsən, şərəfmə asardasan. Onda belə pıçması, da erməni bizə deyir, onda belə pıçması. Siz erməni bir düşmən bilirsiniz, özürlər. Erməni düşmən dövrə sizə. Erməni tutursunuz, səhəsini təhvil verirsiniz Ermənistan. Erməni nəsini tutursunuz, həbsxanı doğura döndərirsiniz, kusatda qıpqırmızı şişir, həbsxanalar. Həbsxanaya birinin bir adamı düşsün, ayda o həmin ailənin ona 400 manat xərc qoyması, onun orada şey, bir dənə qohumlu qardaşı qalanmaz. Nə deməkdir bu? Ki, həbsxanada yatanlar hamısı gedib, nəsə iş tutur, şey gedib qayatır orada. Hamı bilir ki, qondarma maddələrdir, vurursuz bellərinə gedib orada yatır da. Azıcıq sinə gedib demagazinə yağ götürür, oğurulursuz, beşik, nəmət oğurulur, beşik. Sağ ol, yəni. Oğurul ilə həm böyük bu hakimiyyətdir, bu hakimiyyət ki, şəhər anasını sürüyürsə, bu hakimiyyət şəhər anasını deyib başına durdur. Qazi, nə bilmək, icra başı deyəsən, protresi, mən dəftirir, mən arxa soxaram, mən gedirəm, məyələsin, dizim atıb, tükürülürsə, bu hakimiyyətdən biz nə gözləyərlərdir ki? Yəni, ağlıqla yenə deyirəm, qardaşı, uzaqmaq istəmirəm, yəni 3-cü Qarabağ müharibəsində gedən adam birbaşa Adil Əliyev kimləri, İlham kimləri, Mehriban kimlərinin əlini oynayır, bunların hakimiyyətinin uzun sürməsindən əlini oynayır. Belə əgər istəyirlərsə, bu hakimiyyət, öz varlı bağların, vilayətin, nazirlərin, icra başçılarının heyləri göndərsəyim, mən də gedən şəxsən gedəcəm, canımı qoyacam. Geçsinlər, olur, mən də olan arxasıyla gedəcəm. Yoxsa bu 3-cü Qarabağ müharibəsində getmək elə birbaşa şərəfsizliyin, dəyərsizliyin ən başıcı üzvlərindən biridir. Gələcəklərim bu qədər, qardaşı, çox sağ olun. Əzizən vətənəm, dəyərli soydaşlarım, Elşad bəy zəng elədi və özəl görüntü ilə. Elşad bəy, belə tutardınız telefonu. Ha. Buyurun Elşad bəy. Buyurun Elşad bəy. Axşamınız xeyir olsun. Bəli, Adil Əliyev, sənin sonuna çatacaq. Bax, yarım saat yoxdur mağara TV-də Qabil Məmmədov, mən Məhəmməd Mirzəli olduq və bu hakimiyyətdən hər kəs yanıqlıdır və bu hakimiyyətin o qədər açıqları var ki, bu açıqları bizə göndərəcəklər. Mən danışandan sonra eksklüziv bir şəkil göndərmişəm Qabilə, onu göstərəcək. Baxın, bunlar hamısı qumarbaz, narkoman, şərəfsiz, namussuzdurlar. Bizim pullarımızı Adil Əliyev aparır, kazinolarda qoyur. Aparır, cırıqların qucağına qoyur. Adil Əliyev, hədəfimiz sənsən, gələn ayın birindən Qabil Məmmədov, Elşad Məmmədov və Məhəmməd Mirzəli olaraq bir dənə də hədəfimiz var. Hər ay bir məmuru Mehriban bulağından su içəni hədəfimizə alıb, onu yerlə yekcan eləyəcəyik. Və buna biz, bu işdə bizə dəstək olan, bizə informasiyaları göndərən hər bir şəxsə təşəkkürümü bildirirəm. Bilin ki, bu xalq, bu millət, bu şərəfsiz ailərin, Əliyevlərin, Paşayevlərin və onların Adil Əliyevlərindən, bəylərlərindən, rövnəklərindən, kəmaləddinlərindən, Ramiz Rızaevlərindən, evində fahişə saxlayan icra başçılarından bax bura yığılıbdır və xalqı ayağa bizlər qaldıracaq. Sentyabr, oktyabr ayına kimi zamanınız var. Qabil, sənə şəkil göndərmişəm, onu göstər Adil Əliyevə dinən ki, hələ ardı gələcək. Çox sağ ol, Elşad bəy, çox təşəkkür edirəm, çox sağ olun, var olun. Adil Əliyevin qumar oynama şəkilini göstərirəm sizə, əzizən vətənlərim. Baxın, qumar oynayırlar. Adil Əliyev görürsünüz də, işarə olunub, belə işarə olunub, başı görünür, baxın. Yəqin ki, görürsünüz də Adil Əliyevi. Adil Əliyev qumar oynayır, baxın, üstünü qoyun, bir yaxşıca göstərim. Aha, Adil Əliyevə baxın, Adil Əliyev. Baxın, qumar masası da, baxın, bax, kazinodur, qumar oyun, baxın. Baxın, dəyərli vətənlərim, baxın, əzizən vətənlərim, baxın, diqqətlə baxın, bax, stolda nə var? Kart, qumar gedir, qumar, bax, qumar. Adil Əliyevə də baxın, Adil Əliyevə.
Baxın Adil Əliyevə. Bu baş var ya baba bu buradan çıxan baş var ha baba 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 bu baş var ya bu mor da çıxır ya buradan. Bircə dəqiqə. Bax bu mor da çıxır ya bax buradan mor da mor da. Mor da bu mor da Adil Əliyevdir baxın. Qumar oynayır baxın. Görürsünüzmü dəyərli vətəndaşlar? Dəyərli vətəndaş görürsünüzmü? Paylaşacaq Facebook kanalına torun. Alo. Salamlayıram sizi. Aleyküm əsalam. Buyurun canlı yayındasınız. Buyurun. Ben yadına bir söz deyim. Bu İlham Əliyevinə, bu şərəfsiz adamına, yəni müharibə eləmək heç bir adı düzgün deyil. Nəyə görə düzgün deyil? Çünki ikinci Qarabağ müharibəsində, ikinci Qarabağ müharibəsində Tehran Məsumov Xankəndiyə qədər getmişdi. Xankəndində Tehran Məsumovu saxladılar. İlham Əliyev Putin'dən 10 min Azərbaycan əskərinə qol çəkmişdilər. 10 min Azərbaycan əskərinə. Və bunların növbəti, belə deyim, bu senaridir bu. Bunlar birinci səfər, ikinci səfər alındıra bilməzlər. Və yəni, ürəkləri istədikləri qədər qırdıra bilməzlər. Bu da növbəti, bu senaridir, bu oynayırlar. Bu adını da adını qoyublar, güya ki, antiterordur. Yenə bu Azərbaycan ordusunda nə qədər ki, bu satılmış, satqın şəbəkə var. Bak, yenə də bu ordudadır. Yenə də bu nəticə bəy planlaşdırırlar. Bu İlham Əliyevin Allah bəlasını versin. Bundan Azərbaycan xalqına heç vaxt xeyir gəlməyib. Hədə Azərbaycan gəncliyinə, Azərbaycan övladlarına. Heç vaxt da xeyir gəlməyəcək. Bəy, bunların məkirli niyyəti Allah bunların öz başında çatdırsın. Bunlar məkirli mumlar insanlardırlar. Bunlar Azərbaycan xalqına düşmən kəsilmiş, Azərbaycan xalqına qənim kəsilmiş bir mundar məxluqlardır bunlar. Bu icra başçıların təyin edən bu adamın özüdür. Mən təyin edirəm ki, bu rayonun icra başçısı sənsən. Sən necə orada qaziyə baxa bilmərsən, sən necə orada vətəndaşa baxa bilmərsən. Çünki bir icra başçısından 1 milyon, 5 milyon, yenə deyirəm bəy, alıb ora təyin edən İlham Əliyevdir. Və bugün 1 milyon, 5 milyonu alıb ora icra başçısı təyin elədiyi bir şərəfsizdən şərəf gözləmək olmaz. Bax, bu adam, bəy, mundar bir adamdır, mundar bir məxluqdur. Yəni, yenə deyirəm, bəy, bunun da adın yalandan qoblar antiterror. Bir tərtər hadisələrin araşdıra bilməyən, cinayətkarları cəzalandıra bilməyən bir prezident antiterror əməliyyatı keçirir. Təsəvvür edin, görün, necə gülməlidir. Tərtər hadisələrində Azərbaycan zabitlərinin, Azərbaycan igidlərinin başına açılmayan oyunlar qalmayıb. Bir dənə Xanlar Vəliyevin öhdəsindən gələ bilməyən bir prezident antiterror əməliyyatı keçirir. Bu çox gülməlidir, absurddir, bəy. Bunların, mən yenə deyirəm, Qabil bəy, Tehran Məsumov Xankəndində Tehran Məsumovu ləzgi qartalına, Allah ona can sağlığı versin. Onu saxlatdılar, ona imkan vermədilər. Nəyə görə? Çünki burada Rusun şəbəkəsi məhv olmuşdu demək olar. Rusun şəbəkəsi sönmüşdü. Bütün milli istihbarat təşkilatı, Türkün generalları burada çox şeyləri astırdırdılar. Ona görə də bunlar qabağa gedə bilmədi, Putin saxladı müharibəni. Bax, senari bundan ibarət idi. 10 min Azərbaycan əskərinə qol saymışdılar. 10 minlər. Ölümünə. Bunlar istədiklərini ala bilməyiblər. Bəy, yenə deyirəm, tərtər hadisələrini aydınlıq gətirə bilməyən bir prezident antiterror əməliyyatı keçirir. Neçə aylardır, neçə demiyorlar Qabil Bey, iyildir ya bunun mübarizəsi gedir ki, yəni Azərbaycan, bir Azərbaycan ordusu Azərbaycanın oranın, orada işlər edən zabitlər, əskərlər, nə bilim, onların başına olmayan müsibətlər açıblar. Bir Azərbaycanın ordusu da Azərbaycanın şərəfi, ləyəqəti deməkdir. Azərbaycanın şərəfin, ləyəqətini taptalayıblar, indi də antiterror əməliyyatı keçirir. Görün, necə bu şərəfsiz bir adamdır. Sən bir Xanlar Vəliyevin və yaxud da orada bir neçə iri buynuzlu şərəfsizlərim öhdəsindən gələ bilmirsən, bu məsələyə bir aydınlıq gətirə bilmirsən, cinayətkarları cəzalandıra bilmirsən, sən antiterror əməliyyatı keçirirsən. Və növbəti, eşidirsiniz Qabil Bey? Bəli, bəli. Bəli, bəli. Bu növbəti bir senaridir. Bunların yenə nəticə məkirli planı var. Yəni bu şəhidlər ölməz, vətən bölünməz. Yəni bu Elvin Cəfərovun, qazinin, Allah o Sabirabadın icra başçısı var, o arvadı faşə, Sabirabadın icra başçısı, arvadı qızı qəhbə. O Elvin Cəfərov, o
onun icra hakimiyyətinin xarabasının qabağında özün yandıdı, biri özün astı. Bu qazilərə verilməyən bu dəyərə görə bu antiterror əməliyyat keçirir, yoxsa bu cəmaatı barmağına dolayıb bu şərəfsiz. Bunun xalqa, bu millətə nə məkirci planı var, nə iğrənc planı var, nə növbəti iğrənc planı var ki, onu həyata keçirmək istəyir. Bunun da adını qoyub antiterror əməliyyatı. Ölkəni əxlaqsızlıq basıb, ölkəni narkomaniya basıb, pozğunçuluq basıb, pozğunçuluq basıb, fahişəçilik basıb, mındaqçılıq basıb, ölkə cəmat acından ölür, cəmat bir parça sürə tapmır yeməyə, bu antiterror əməliyyat keçirir. Gün haradan çıxdı belə. Bilirsiniz bəy, növbəti yenə nəqsə baba, bunlar and olsun ki, Allaha deyirəm, bunlar növbəti bir oyun da oynayırlar. Yenə qırılan kasıbın balası olacaq. Hə, nə oldu bəy, aydındır. Yenə qırılan kasıbın balası olacaq. Adın üzr istəyirəm bəy, mən sən çoxdan defiribə qoşulmuram, bir iki kəlmə söz deyəm, sağollaşacaq. Bunların bəy, heç bir fitnə fəsadına getmək olmaz. Bunların heç bir fitnə fəsadına getmək, Azərbaycan xalqı bəy, ayıq olmalıdır, vallahi billahi deyirəm. Yenə verəcəklər qırğına, yenə şəhidlər ölməz, vətən bölünməz, yenə o sahil baba yanaşacaqlar ortalığa, yenə qaziləri indirəcəklər. Yəni, bu dərs olmalıdır. Yəni, ikinci Qarabağ müharibəsində iştirak eləmiş qazilərə boyulan o hörmətsizlikdən sonra, yəni ki, bu xalqa dərs olmalıdır. Götürün canlar üçün demirlər, şəhidlər ölməz, vətən bölünməz, şəhidlər uca zirvədir. Bu deyilsin, uca zirvə onların da qapçıqlarıdır. Bu xalqı dolamaq, bu xalqı dolamaqdır, bu xalqla məzələnməkdir, ələ salmaqdır bu. Götürün də bu, ilham götürün, vuruşsun da, ilhamın böyründəkilər, ətrafındakilər. Onun böyründə yağlı yeyənlər, götürünlər, döyüşsünlər, götürünlər, vuruşsunlar. Nə qədər çatıb onun balası olacaq, nə vaxta qədər? Bax, mən bunu demək istəyirəm, Qabil bəy. Oldu, çox sağ olun bəy, çox sağ olun. Üzr istəyirəm, Qabil bəy. Bütün icra başçılarım təyin edən bu adamdır. Bütün icra başçılarım, hamısından da pulu alan bu şəxsin, bu şərəfsizin özüdür. Alıb qoyub oraya, deyib, elə ki, burada yanına başqa çıxışlar eləyir, o çıxışlar bu kasıb camaat üçündür. Arxaya da keçəndə deyir, özün nə bilirsən, onu deyir əcəndə. Belə prezident olar. Bu gün onu dəyişir, bunu qoyur, bunu dəyişir. Sən özün nə vaxt rədd olub gedəcəksən, sən o əyri burun uğraş. Sən özün nə vaxt rədd olub gedəcəksən bu Azərbaycanla. Bunu çıxardır, onu qoyur, onu çıxardır, bunu qoyur. Nə vaxt edir? Hə, oldu bəy, çox sağ olun, var olun. Bəy, çox sağ olun, var olun. Sağ olun, çox sağ olun, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Qasalım, qal, video atıram, baxın. Atın, bəy, atın. Alo, alo, buyurun. Alo, salam bəy, necə? Salam, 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 gözəl insan. Buyurun, canlı yayındasınız, buyurun. Deməli, üçüncü Qarabağ müharibəsinə mənim də etirazım var. Yəni, mən bu xalqa deyir. Xalqa deyəndə ki, bu kansıblara deyirəm ki, öz salamınızı buraxmayın. Qoymayın geçsinlər. Yəni, buraxırsınız, gedirlər, orada da öldürür. Yəni, onlar yox, öyle özdəki öldürür. Göndərəcəklər, özü də gəlməyəcək, cəsədi gəlməyəcək, ayaqda qoldan qoyub göndərəcəklər, tabutu da qoymayacaqlar atmağa. Adın qoyacaqlar ki, özüdür, gəlib. Bax, bu deyik. Yəni, bıraxmayın uşaqlarınızı. Bəli. Müharibəni ancaq, sən kimlə gedə bilər hal-hazırda? Məmur babaları, prezidentin oğlu və məmur babaları. Hal-hazırda ola getməlidir. Öndə onlar olmalıdır. Düz. Bu bir. İkincisi, bu qiymət bu gün-gündən qalxır, qaldırırlar bu qiyməti, millətə yatır. Mən nə vaxta qədər yatasın, ay millət. Bu qoyunuğunuzu götürün, atın bir qırağa, qalxın ayağa, bu qiymət, sərvət bizdə olurlar, qiymət bizdə çıxıb gəlirlə çağırır. Bu nə vaxta qədər belə davam edəcək. Niyə qorxursunuz? Bu aksiya oldu bu yaxınlarda, prezident aparatının qabağında. Niyə qalxmadınız? Niyə çıxmadınız? Səbəb nədir? Nədən qorxursunuz? Amma şikayətlənirsiniz. Şikayətlənirsən, sən onda çıxmalısan. Ya şikayət eləmə, eləyirsənsə çıx. Düzdür mü, Qabil müəllim? Bəli, bəli, tamamilə doğrudur. Bu qorxanlara, mən o deyir sizə, o zibil eşitkənlər ucu həyatı ilə barışım. Bu nəinki onlar? Bu müəllimlərdir, həkimlərdir, Sonra bu tələbələrə də mənim sözüm onlaradır. Bu institut tələbələrinə niyə çıxmırlar, niyə yatıblar onlar, niyə belə boş buraxırlar belə şeylər? Mən başa düşürəm. Bu QHB-nin balası, bax Turan As saytı, bax Turan As saytı görürsüz. Hə. Yazıb ki, Azərbaycanda növbəti zəfər
zəfər elan ediləcək. Saatlar qalıb. Baxın, saatlar qalıb. Deyirlər vətənlər, yəni belə cəmaatı qızışdırırlar. Mən indi ayın 5-də Erdoğan Rusiya gedir. Bu gün ayın neçəsidir? Mən inanmıram ayın 5-nə qədər savaş başlayacaq. Çünki bugün hələ ayın 5-i bunlar görüşəcəklər, orada qərar veriləcək savaş. Zaten İranda verilməli idi. İranda verildi, deməli alınmadısa, yaxşı verilmədisə, kimlərsə razı düşmədisə, ikinci partiya Soçidə görüşəcəklər. Bunlar ayın 5-də. Erdoğan da hazırlaşıb getməyə. Zaten inanmıram ayın 5-nə kim savaş olur. Avqustun 5-dən sonra olacaq, nə olacaqsa. Oldu bəy, çox sağ olun, var olun. Bəli, doğru deyirsiniz. Sağ olun, mən atacam orada bir kişiyə, atacam, baxarsınız. Deməli, kimləri lazımdır tutmaq tutmurlar. Kimləri lazım deyil, bunlar tuturlar. Elən, elən. Atarsınız. Baba, bu mitingdə mən gördüm, o ataram. O əhatə aldılar, qulaqlar, qorxdular ki, bir də onu döyərlər o sözlərinə görə. Amma əhatə aldılar, saxladılar, yaxın da durmadılar. Ay, var elə adamlar, öz adamlar var idi orada. Hə. Amma kimlər ki, yəni, hakimiyyətə qarşı söz dedi, bu iləma qarşı söz dedi, o da tutmasınlar. İndi o artarım, baxarız. Oldu bəy, çox sağ olun, var olun, sağ olun. Dəyərlə vətən, alo. Düşür bugünkü çıxışa qoyun efirə. Yox, musiqi ilə mən qoyamaram bəy efirə nəsə. Musiqi varsa. Ay, salam əleyküm, gözəl insan. Nə təhsən? Buyurun. Günün xeyir olsun, ha, Qabil bəy. Səni də salamlayıram. Səni də salamlayıram. İzləyicilər də, dinləyicilər də. Çox sağ olun. Mənim ümumi millətə bir təklifim var. Ümumi millətə bir təklifim var. Bax, qardaşım, bu bizi milləti susuz qırır. Əkin piçinimizi susuzdan damat qapısında bir şey əkə bilmir, becərə bilmir. Düzdürmü? Azərbaycan susundan yanır. Dənizə həsrət qoyuşdu. Balalarımıza soyqırım yaşadır cəhbədə, orada, burada. Millətə ümumiyyətə soyqırım yaradır. Gəlin biz millət indən sonra su içəndə yecidə lənət deməyək. İlham Əliyevə lənət deyək. Dilimizə bunu adət şəklində salaqın da. İndən sonra əsrlər boyu, yüz illər boyu da o Yezid sözünü yadına çıxardan bunu deyə. Əliyevlərə lənət. İlham Əliyevə lənət. Bütün millət əsrlər boyu qoyub, bəlkə Allah səsimizi eşidə. Çox gözəl təşkildir. Bir neçə dəfə efirdə bunu səsləndirəcəm. Çox gözəl təşkildir. İlham Əliyevə lənət. Yezidi yaddan çıxardan. Paşayevlərə lənət. Əsələn. Çox sağ olun. Çox sağ ol, çox gözəl təklif, sağ ol, var ol, çox sağ ol. Dəyərlə vətənlərim, çox gözəl təklif idi. Bu bəylər var, burada zəng edirlər, qoşula bilmirlər. Mən bunlara özüm 20 dəfə zəng edib bu bəy. Deməli, dəyərlə vətənlərim, Yezidə lənət yox, elə İlham Əliyevə lənət demək lazımdır. Alo, alo. Hər vaxtınız xeyir bəy, buyurun canlı yayındasınız, sizlərin fikirləri, müharibəyə gedirsinizmi, getmək istəyirsinizmi? Bəli, mən o zamanda gedərəm ki, bu nazirlərin, birinci Heydər Əliyev getsin, ondan sonra getsin, Vilayət Eyvazovun, ondan sonra, bunların uşaqları getsin, getməyən kişi nə oldu? Yoxsa getməyəsən, əcəb edirsən, bax, mən də elə bunu deyim. Öləcəm elə, mən çıxmayacam, getməyəcəm. Çünki görürəm də bu qazlara necə baxırlarsa, mən elə baxacaq. Bu elə yaxşı yerinə düşdü, sual verim də Əlisən Vətən. İndi xanımlar çox izləyir, bizə aydın məsələ, xanımlar da var, bəylər də var. Kimisə xanımlar da evladına görə, qardaşına görə, nəvəsinə görə yaza bilər. Bu çatda yazın, savaşa getmək istəyirsinizmi, yoxsa yoxmu? Savaşa yox yazın, ya da yox. Getmək istəmirik, savaş istəmirik. Va belə yazın xaricim, yox yazın ya da savaşa gedəcəm yazın. Görək nə qədər adam İlham Əli ilə savaşa getmək istəyir, hey yazır, nə qədər adam yox yazır. Mən savaşa getmək istəyir, İlham Əli ilə savaşa getmək istəyir. Gələk nə bilim, o ağlısı tıpoyum, mağlasın gedəsən. Mən o gün gördüm də bu qazları gördüm. Bir
37-38 yüce yüzün yanıldırdı. 38 yüce bir ilerleme özünü öldürdü. Bak bu 2022 yılda. Bu ne demektir? Şimdi bir tane de ben size söz diyeyim, onlar söz diyeyim. Buyurun. Benim bir dostum var, iş yoldaşımdı. Onun kardeşine dönden girilermiş ki gelsin ki seferberliğe. Diyorum ki bu ne tarz olabilir? Bu istemirler ki muhalif olmayacak. Diyorum ki bu istemirler ki muhalif olmayacak. Diyorum ki bu istemirler ki muhalif olmayacak. Bak bu ne zaman ne iyi oldu. Hamı ya. Mesela 9 seferliklerden mi çağırırlar şeyi? Çağırırlar. Gördü. Tezden yenen şey seferber. Eskerit olmuştu o da. O hiçbir şey de olmuyor. O, hemen o çağırılan adamlar. Yok biri olur biri olmuyor. Əskərliyi bitirib təzdən çağırıblar ha. Gəl səfərbərliyə. Bəli, bəli. Biri 88 səfərlidir, biri 89. 89 səfərlidir olan müharibədə olub, gizir olub, bilməm nə olub. Yoxsa çağırış olub, necə bilmirəm. Amma bu bir 88 səfərlidir olan, 88 səfərlidir olan. Bu vaxtı bu 2020-ci də müharibədə olmayıb. İndi onu da çağırması gəlsin müharibəyə. Səfərbərliyə gəlsin. Oldu, çox sağ olun. Çox sağ olun, var olun. Bir de şey bir kelime söyleyeyim. Bu bağlaşmanın alakadar bu dehşettir. Allah böyle de ilhamını eletlesin. Allah o birilerini eletlesin. Onlar bizim Azer Türk milletin gradı var. Köşemizde oturdu. Bizim millet ne kadar ki oturup başını aşağı salıp Irak yaşlarında mal kimi böyle gözün dönüyeti ele bir yerde olmadı. O bir alan bir söz değiliz. Mənim çox hoşumaydı. O zibil işməyə razı olacaq o zibil işəndir. Amma mühalişəyə getməyə, deyəsən ki, haqqı təbii onun gəlməyir deyilər. Ona görə sizə çox təşəkkür edirəm. Allah sana sağ olsun. Sağ ol, var. Çox sağ ol. Dəyiləmədən burada baxıram ki, hər kəs yox yazır. Bir dənə hə sözünə rast olmadım burada. Burada əlbəttə ki, bizi müxtəlif partiyalar sevənlər izləyir, bizi trollar izləyir, bizi. Yəni, trollar belə. Burada bilmem birini blokatla bilmem ne yazdı. Yəqin söyüşsəl yazmışdı bloka. Yəni baxıram burada bircə nəfər hə yazmır. Əlbəttə biz hə yazanı da bloka atmırıq axı. Yəni bircə nəfər hə yazmır. Savaş istəyirsinizmi? Yəni 3-cü Qarabağ savaşını istəyirsinizmi? Bir nəfər burada hə yazmır. Bircə nəfər hə yazmır. Baxın da baxın. Baxıram bax. Xahiş edirəm hər kəs savaş istəyən hə yazsın, savaş istəməyən yox yazsın. Hə yazmaq biraz daha asandır da, iki hərfdən ibarətdir. Savaş istəməyən, ay İlham Əliyev göt verən köpəy oğlu, bax. Savaş istəyən hə yazsın, istəməyən yox yazsın. Bax, hamı yox yazır. Bircə nəfər burada məmuru da var, burada trolu da var, burada hər cür insan var. Biz hə yazanı bloka salmırıq ki. Hamı, görürsünüz ki, yox yazır, savaş heç kim istəmir. İlham Əliyevdən savaşa getmək. İlham Əliyev artıq sonuncu iclaslarından mən sizə xəbər verdim Əlsən Vətənə dünən. İlham Əliyevin sonuncu iclaslarında nələr deyildi? Deməli, dəyərli həmvətənlərim, hələ baxıram, bak, gözümün ucunla hamı yox yazır, savaş istəmirlər. Deməli, İlham Əliyevin son iclaslarında yenə deyirəm, deyiblər ki, prezident, cənab prezident və belə-belə bu xalqa barmağını beşində şam eləsən, xalq deyir, mənim Qarabağ lazımdır, mənim qarnım açdı, acından ölürəm, mənim Qarabağ lazımdır. Xalq deyir, mənim Qarabağ lazımdır, mənə yemək verir ki, acından ölürəm. Sən deyir, yəni Zəngəzuru da alsa xeyri yoxdur. Bu birinci, ikinci də orada çox inamsızlıq xalqın böyük inamsızlığı İlham Əliyevə məruz olunubdur. Yəni, bütün danışılanlar, bütün o bu məmuru çıxartılanlar, yəni xalq artıq heç cürə inandıra bilmirik prezidentə, bax, belə bir dəyərlən vətənlərim şey olubdur. Buyurun, zənglərinizi edə bilərsiniz, dəyərlən vətənlərim. Zənglərinizi edə bilərsiniz. Baxırıq belə. Burada xanım zəng eləyir. Gəlin bu xanımı götürəmədim telefonu. Özünüz zəng eləyək. Alo, buyurun, canlı yayındasınız. Alo, buyurun. Allah'ın axşamınız xeyir. Hər vaxtınız xeyir, buyurun, canlı yayındasınız. Üzümə tuturam, Qabil qardaş. Bu Buratino oxşayan İlham Əliyevə. Azdan çoxdan orada iş verənləri, sukaları, cındırları,
trepkaları eşidir de azdan çoktan. O bildirsin ki heç bir ana, heç bir ata istəmir. Bizə lazım deyil Qarabağ. Qarabağ sənə lazımdır. Ay cındır. Ay kök erməni yezdi Kürt. Sən orada hakimiyyət qurursan. Sən orada başqa ölkələrin prezidentini orada villalar, turizm təşkil edir. Qarabağ lazımdır. Qarabağ bu şərtlər altında. Bu şərtlər altında, İlham Əliyevin Ali Baş Komandanlığı altında biz o savaşa getmək istəmirik. İlham Əliyevin aldığı Qarabağ bizə lazım deyil. Bəli, istəmirik. Qarabağ mənimdir. Mənim o Qarabağ Allah göstərməsin. O Qarabağı Allah göstərməsin. İlham Əliyev həqiqətən tam azad eləsə, inanın Allaha ki, inanın Allaha ki, Azərbaycan yezdi Kürt dövləti olacaq. Buyurun. Mən bunu neçə il bundan qabaq demişəm sizə. Bəlkə bir 2019-dan bu yana danışandan sizdən demişəm ki, o belə bir hakimiyyət qurmaq istəyir ki, erməni bayrağı, yezdi Kürt, indi siz deyirsiniz. Bəlkə sizin fikriniz məndən üstündür. Çünki mən o qədər dünya görüşüm elə sizdən ola bilməz daha artıq. Yəni demək istəyirəm, İlham Əliyev, vızqırt gina, sən özün rədd ol, irgənirik. Səndən irgəməyən şəxs bilsən kimlərdir, sənin tayin olanlardır. Millətin yarısı sənə nifrət edir, qusmağı gəlir. Sənin adın gələndə millətin qusmağı gəlir. Öz də İlham Əliyevi İlham özü idarə eləmir. Onun o Twix-i var, Zubaçiskası arvadı. O tək onu idarə edir. Çünki o çox bilir. Baxın onun sifətinə, sisteminə. Gör, bir Azərbaycan xalqının anası ilə, şəhid anası ilə görüşəndə onun üzü gülür. O qadın o qədər nifrətlə biz xalqa nifrət eləyə baxır ki, o qadın onuru qülürov gəlir. Çünki o nə gündə də, o gündə çıxmışdı televizora. Adam irgənir bədənindən, vidindən, sap-sap. Üzür istəyirəm, bircə dəqiqə. Çox-çox üzür istəyirəm. Azərbaycan xalqından əl çək. Biz Qarabağı istəyirik. Bana göstərəm, bilməm. Cənub da məntor. Bilməm, baxırsınız efirdə, baxmırsınız. Baxırsınız efirdə, başqa bir telefonda baxmırsınız. Bilmirəm. Baxın, əzizən vətənlərim. Cəhənnəmi göstərirəm sizə. Bax, bu görünüş cəhənnəmdir. Bax, qazinin sifətinə baxanda, cəhənnəm görünür o sifətdə. O gözlərdə, o sifətdə cəhənnəm. Bax, uşaqlara baxanda, o damxıya baxanda cəhənnəm görünür. Bax, cəhənnəm budur, bax. Bunların itlərinin damına, itlərinin qiymətinə villa tikmək olar. Baxın, bax, cəhənnəm budur. Cənnət də bu dünyadadır, cəhənnəmdə. Bax, Adil Əliyev kimlər, onların törəmələri, vəzifədəkilər cənnətdə yaşayır. Bax, bu cəhənnəmdə. O qarpız görürsə orada, qarpız. Qarpız görürsə, gördünüzmü? O karopka da görürsə, üstündə çörəkdir nədir? Onu da bu açqili adam gətirir, bax, bu açqili kişi. Bu açqili kişi gətirir. Bax, buradan mən deyirəm sizə. İndi qazidir də, bəzi adamlar özü deyə bilmir. Bax, günah kimdədir? Bu qazi 2 ildir savaş bitirdi, 2 ildir qazi Babelevdə yaşayır, 2 ilə yaxındır. Oğraş kimdir bilirsiniz, namussuz. Bu qazinin kətçiləri, bu qazinin qohumlarıdır, oğraş bulardır. Çünki ətrafınızda bu qədər qızlar zorlanır, ətrafınızda bu qədər qazilər, bu qədər ağır durumda olan insanlar var. Niyə onları çəkib bizə indiyə kimi atmamışsınız? Niyə bunları, təzlənən bunları biliriz kimdir çəkən atan? Ay xanım, bu Bakıdan zıdan gedirlər, Kəndəzada, Kəsəyə. Hansı ki o istirahət deyə, ya nəfəs almaq, dədə yurduna bir geyin baş çəkim deyim. Onlar görürə, bu kimdə qazib, dəli olur çəkir atırı. Doğuşan günlə qoyublar. İnan Allah, kəndlər var ki, 15 yaşında qızı op kuruqa salıb zorluyurlar. Kənddən bir dənə götdü başlı kişi çıxmır o məlumatı atsın bizə. Göt gününə qoyublar. Buyurun. Bəli, bəli, bizim öz xalqımızdır. Alın. Bəli, eşdirik, gəlirsəz, buyurun. Buyur, ay, xanım getdi. Alo. Salam, əleyküm. Əleyküm, əsalam, buyurun. Axşamınız xeyir, Qabil bəy. Hər vaxtınız xeyir, buyurun. Qabil bəy, mən bunu demək istəyirəm ki, sizin dediklərinizin hamısı haqqdır. Mən bu 30 ildə, mən 90-da Ukraynadan çıxdım, gəldim. Dedim, gedim vətənimi qoruyum da. Gəldim, 3 il yaşadım, mən orada yəni, xalqını sevən görmədim. Hamısı, sistemdə işləyən, hamısı oruğu, vicdansız,
yaltak, birbirinin sen dediğin kimin arvadına kızına bakan, birbirinin evine giden de evlerine orgu kimin bakanlardı. Bu 30 yılda da bir kasıp desin ki bir kasıba, bak kasıpların evleri sen gösterdiğin evler kimindi? Ben evleri gördüm. Üçün üçe dikip girip yaşayanlar kırdaşından. Abi niye uzayacak abi? Başına dön. Ukrayna'dan 8 milyon kaçkın var idi. Avrupa artık beyanat verip ki. Benim özüm, benim kaçım, bak en dövüş bölgesindeyim ha, Ukrayna'da. Demişim neyse ama gelmirəm ora. Oraya gelip acından ölmektense burada bildim. On demirəm. On demirəm. Deyirəm Avrupa beyanat verdi ki 3 milyon Ukraynalı vətəninə dönübdü. Polşadan, Almanyadan ən yaxşı yerlər vermişdilər, yerləşdirmişdilər. Hamısı vətənə. Deməli görün Ukrayna necə cənnətdir. Necə gözəl qayda, qanun, orada gələcəyə ümid var. Amma Azərbaycanda, üzr istəyirəm, Azərbaycanda Almanya gətirib ölkənin 3 milyon adamını Almanya qoysadılar, bir nəfər qaydardı mı Azərbaycana? Qaytmazdı. Buyurun. Mənim özüm 30 ildir 30 ildir məsələn burada yaşayıram. Mən 30 ildə özün dediyin kimi bizim xalq yaxşı xalqdır da, başaratlı xalqdır. Çıxır çölə, çıxır Ukraynaya, Belarusiya, Rusiya xəzain olur. Mən 30 ildir net 30 dənə işçi də yer verirəm. Mənim ətrafımda işləyir 30 nəfər. Mənim işimdə işləyir. Mən bunu xalqıma niyə vermirəm? Mənim xalqım niyə qiymətləndirmədi? Mənim ölkəm, mənim dövlətim. Mən dedim sizə, mən 90-da Naxçıvanda Ağrıprom'da işlədim. A qardaş, hamısı düşməndir. Hamısı rüşvət alıb verməkdən ötəridir. Mən orada neçə dəfə çıxdım, çıxış elədim. Dedim ki, siz xalq sizi 5 günlük siz işləyirsiniz, xalqa imkan verin, xalq sizə yaşasın. Gördüm ki, mümkünü yoxdur qardaş. Yəni siz getmişsiniz Ukraynada 30 nəfər işlədirsiniz, o dövlətə vergi verirsiniz, dövlətin ekonomikasını gücləndirir. Mənim 3 uşağım həkimdir. 3 uşağım Qabil bəy, 3 uşağımın maşallah, üçün həkimdir. Maşallah. Bax, mən burada məsələn gəlmişəm, bax, sizin sağınız evim, eşiyim, özümün pekarım, işləyirəm, yaşayıram. Deməm ona gəlir ki, mən niyə xalqımın içində yaşamam, Qabil bəy? Niyə ona görə ki, xalqımın içində bugün sistemdə, sistemin hamısı, mən 30 il deyirəm, bunlar orada işləyirəm, orada bilirsiniz kimlərdir. Əvvəl oğruğa bıraxırlar, sonra əllərin qoyurlar, əllərin üstündə deyirlər, sən oğruğusa, sən bizə işləyəsən. Ondan sonra onlara işləyirlər, millət qaça da bilmir, Qabil bəy, qaça da bilmir. Onların əlində qaça da bilmirlər. Bəy, üzr istəyirəm. Bəzi şey tezlərə. Bəzi tezlərə istəyirəm, suallar verəm sizə. Məsələn, nə gözəl olardı ki, sizi kimi iş adamları ölkədə işləyərdi. Üç uşağınız da doktor kimi Azərbaycanda fəaliyyət göstərərdi. Yazıqlar olsun. Nə ağıllı doktor Azərbaycanda qalır. Nə ağıllı idmançı, nə ağıllı insan. Baxın, orada çörəyin qiyməti zadı necədir, bax, yaşayış durumu necədir, bax, məsələn, bəyək Rusiyadan dünən mən xəbər çatdırdım, adicə adam reumatizmadan ikinci qrup əlil alır və bizim puldan 850 manat alır. Eləcə də Ermənistan, siz də necədir? Uşaq doğulanda, uşaq doğulanda bu az Ukrayna, uşaq doğulanda 1000 dollar verir, eşitmişsiniz daha bunu. Bizdə də 500 dollar almasalar, deyir, get meşədə doğuzdur uşağı, banisəyə yaxın gəlmək. Sağ gözü kəsin. Bax, deyən ki, başa düşürsünüz Qabil bəy. Orada, burada, bu Ukraynada bu günləri, bax, bu döyüş bölgəsində, burada xalqın o qədər sərbəst, o qədər tox yaşayır ki, Azərbaycanın, nətər deyim, bu dəqiqə o varlı vicdansızlar var ha. Onlar elə tox yaşamırlar. Ukraynada nədir? Niyə? Sərbəstlik var, qardaş. Xalqa imkan verirlər, yaşa, iş aç. Bizim xalq niyə gəlir bura? İmkan verirlər, iş açır. Qardaş, hamımız başaratdı millətik, amma düşmüşük gizli kütlər əlinə. Bax, mənim atam deyirdi ki, Naxçıvanda, deyirdi, kütlər istəyirlər öncədən Naxçıvan eləyərlər, daha Kürdistan, bilirsiniz, daha sonra Heydar Bakıya gələndə, hamısı gəlirlər Bakıya. Deyir, Heydar bizə deyir ki, gəlin Bakıya, Naxçıvan balazalı, gəlin Azərbaycan Kürdistan eləyək. Bu faktdır da, qardaşım. Bu günləri biz, məsələn, erməni xalq, mən məktəbə gedirdim, məktəbə uşaq vaxtı məktəbində yazılmışdı ki, Livoy Vreymi erməni xalqı ilə Azərbaycanlı xalqın birbirinə vurdurmaq olar. Ve o küçədə 5 tane Azərbaycanlı öldürüb, bu küçədə 5 tane erməni öldürüb, birbirinə vurdurmaq olar. Bunu kim eləyər? Eləyər marağı olan imperialistlər. İmperialist kimdir? Rusiyadır. Bu gün Azərbaycanda sistemdə işləyənin 99% KGB-nin ajenti deyilmi? Bəli, bəli. 99%.
Xəbərim var, bəy, özür istəyirəm, elə yeri gəlmişkən deyim. Bizə də ki, yeri gəlmişkən, alo, bu məlumatı da verim əzizən vətənlərim. Eşidirik, bəy, bizə də bir məlumat çatdırım, yəqin ki, siz də eşidirsiniz. Talih Qaraşovu da çıxardıb yerinə KGB generalı qoyacaqlar. Dəqiq artıq məlumat, mən sizə indi bu bəydən sonra da verərəm. Gördünüz ki, icra başlarını çıxardıb, hamısı KGB işinqlər təyin edirlər, DTX-çılar, KGB işinqlər. Artıq Talih Qaraşovu çıxardım, indi dünən iclasda deyilibdi. Talih Qaraşovun yerinə də artıq KGB işinqlər hazırlayıblar. Deməli, o gördünüz ki, bəzi yerlərdə o Talih Qaraşov gördünüz də Lənkəranda zadda artıq icra başçılarının zərbə vurmaq üçün icra başçılarına, amma bunu kəsib TikToklarda da paylaşa bilərsiniz. İcra başçılarına zərbə vurmaq üçün düzdür. 5 milyon, 10 milyon verib gəliblər, hansısa bir müddətə bütün icra başçılarda, hansısa klanların adamlarıdır. Amma oralarda, həmən yerlərdə bir separatçılıq abu havası altında bir toy, yaz təşkil edirlər və onu bəhanə edib icra başçını çıxardırlar. Talih Qaraşov da çıxacaq, yerinə də indən sonra gələnlər daha əzazdır. Düzdür, bugün o masallı dastaradın, yəni masallının icra başçı yalandan şəhid analarının zadı yığıbdır. Yalanla, təzə süpürcə təmiz süpürür. Birazdan görün, nətər götünüzə pas soxacaq. Buyurun. Oğraşdır. Qabır bəy, bunu biz bilməliyik ki, məsələn, mən öncədən bilirdim ki, Naxçıvanda qranis açılacaq. Yəni ki, niyə? Eşidirdim, xəbərlərdən eşidirdim. Biz hələ də necə Moskvadan idarə olunuruq, elə də KGB-nin əli ilə idarə olunuruq. Xalqı bu günləri, bax bu döyüşlərin hamısı zakazla olub. Niyə biz bunları görməmişik? Hamısı zakazla oldu. Bəli. Hamısı kukla oyunları oynandı, xalq qırıldı, əzildi. Bax biz tərtər işini açan bilərdə, bir tərtər açıblar, mən də başda tərtər işini açan adamı qoyublar içəri, yəni sağ buzu kəsib. Bu xalq, bizim xalq ölməlidən öncə bu tərtər işini açan, o boyda bizi biabr eləmirik adamları, açan adamı aparaq qoydular içəriyə. Bu biabırçılıqdır, valla biabırçılıqdır, mən ölüm bu biabırçılıqdır. Bak, indi bak, dərd orasıdır ki, dərd orası, sizin Ukraynadasınız, 30 işçiniz var, böyle pekarınız var, evlatlarınızın üçü də həkimdir. Sizi narahat edir ölkədəki vəziyyət. Yeri gəlsə deyədən tüpürüm həyatımı qurmuşam mən belə bir gözəl devlətdə. Sizi narahat edir, amma Azərbaycanda pusat məni izləyirlər, zəng eləməyə qorxurlar ki, bədbəq pekarınız var bunun. İlham Əliyevin gücü Ukraynada gücdür. Bədbəq olur, sənin nəyin var əlindən alsınlar? Nəyin var axı əlindən alsınlar? Mən gəldim, bax, bir-iki il bu pandemiyadan qabaq gəldim Azərbaycana. Mənim Azərbaycanda 470 kvadrat yer aldım 2006-da özləşdirdim. Amma işləməyə buraxanmadım. Niyə? O məmurlar var ha. Mənim anadan əmdiyim sudu burnumdan gətdilər. Məni bankrot elədilər. Mən bir də çıxdım, gəldim, müqayətim gəldim bura. Naxçıvanda mı, Bakıda mı? Naxçıvanda mı, Bakıda mı? 370 kvadrat yer. Naxçıvanda mı, Bakıda mı, bəy? İşləşməyə imkan vermədilər. Yəni, başa düşürsünüz. Bəy, özür istəyirəm. Hərbimiz ağlanmalıdır. Biz hərbdə nə qədər qeyrətli uşaqlar var, qardaş. Abi, onların ölürləri, qardaş, onlar ölürlər. Səsdə biraz problem var, düzələcək. Düzələcək. Bir də səsdə problem olur, düzələcək əzəm vətən, narahat olmayın. Abəy, bu təzdən zəni. İndi yenə də qırdıracaqlar bunların hamısını, qardaşlar, bunun hamısını xalqın uşaqları yazıqdır. Baxırsan o qazilərə, baxırsan 36 dənə qazi özünü asıb. Bax, bu Heydar Əliyev fondu haradadır? Nə qədər trilyon pul var orada? O Heydar Əliyev fondu, bəlkə eşitdiniz ki, məsələn, 1-5 manat verdi, mən eşit edəmirəm, mən görmürəm. Mən bütün proqramlara baxıram, amma kiminsə evinə 1000 dollar verməyini, 500 manat verməyini eşitmədim. Bu bir də pullar, bu trilyonlar hara getdi? Bu Azərbaycanda elə bir prifiyyətlər yoxdur ki, Mehriman xanımdan 50-50 işləməsin. Elə bir, heç nə yoxdur da, adi bir şey ki, məsələn, Azərbaycanda general Ukraynadan çoxdur. Niyə? Pulları aldılar, generalları verdilər, indi də basırlar türməyə. İndi türmədən bir də pullar onları alınır, türmədə bıraqırlar. Siz təsəvvür elə, hara gedir o pullar? Bəs bu, bir dənə Heydar Əliyev fondu dünyanın yarısını yedirdə bilər. Nə oldu o, 2000-3000 qazinin nətər oldu ki, bunlar yedirdə bilər. O valideynlər uşaqlara baxanda, adlar qışsız uşaqlara baxanda, yarısız uşaqlara baxanda, valla ağlanmalı olan uşaqları gör nə qədər. Bax,
20 ildir uşağın 1 milyon qaçqınımız var idi. Bak, bugün o yaralı uşaqlarla, qazilər, hamısının uşaqları turbaların önündə böyüdülər. Abi bəy, üzr istəyirəm. Bir iki sual verin. Bu sizin nəvələriniz, adınız var mı Bağçıyazda gedən? Orada bahçadan maraqlanmış və bizdə bahçada bir bananı 12 yerə bölürlər və qısok-qısok bölüb verirlər. Uşağın oradan ətini, vallahi, ətini yeyirlər. Orada necədir? Orada doğrayırlar. Ağlayıcıdır. Ukraynada buranı məsələn burada mənim bax bacım gəldi bura, qardaşım gəldi bura. Hamısının maşallah uşaqları akademiya oxudular da. Hansı ki kətdə acından ölənlərdir. Gəldi bura hamısı uşaq akademiya oxudu. Bura gələn gündən məktəbə getdilər. Heç soruşmadılar ki bunların dədəsi kimdir, anası kimdir? Gələn gündən məktəbə getdilər. Mənim bacımın yoldaşı Azərbaycan vətəndaşı idi. Oğluna hər il burada Ukraynada sanatoriya, yayda biraz xəstəliyi var idi böyrəyindən. Sanatoriya putyovka bir aylıq göndərdilər, sanatoriyada dincəlirdi, gəlirdi. Heç soruşmadılar ki, bu kimin uşağıdır, bu haralı uşağıdır. Başa düşün, Ukrayna belədir. Azərbaycanda, buradan Azərbaycana gedən bizim qahım var. O uşağını məktəb orada buraxmırlar. Deyirlər ki, nə bilim, sıfravka gəldi. 200, hər uşağa 200 manat verib təzədən də qoydular məktəbə. Sən təzədən edirsən. Öz vətəndaşı gəlib Ukraynadan 200 manat almamış məktəbə buraxmır. Mən Qabil bəy, bir dəfə gəlirdim Gürcüstandan Azərbaycana gəlirdim. Bu heyinlər yaxınlaşdı mənə. Dedi ki, hara gəlsən, dedim vətənə. Dedi ki, Ukrayna pasportu cibəyə qoyub, utanmırsan, vətən deyirsən. Dedim ki, sən nə danışsan? Bəlkə mən bir də təzdən elə o dünya göndərəsən. Nəzər yadı, mən doğulmuşam Azərbaycanda, vətənimə gedirəm. Ömrüm boyu vətənim üçün ürəyim əsibdir. İndi sən hansı hala qıçan, yəni ki, bilirsiniz, biraz bizdə maarifləşdirmək yoxdur. Xalqı patriot, mən istədim bir müddət belə bir şey yaradam ki, mənim xalqım Azərbaycan. Bir də Azərbaycan deyək ki, mən Azərbaycanlıyam. Bu sözlər hər şey bitər. Hara getsə, qardaş, indi baxıram, deyirlər, sən Azərbaycansan, gəlir, ölməsən, öldürürlər. Bu, baxın, bu 6 ayda, bu 2 ildə nə qədər Azərbaycanlı ölübdür? Özür, onlara sağ çan da yox, deyə belə bilirsiniz. Yalandan böyünləri ölür, bayrağı zadaxtırlar üstünə gətirirlər. Ay, qoyma, oyunlar yollarda, qaçın, vurun, çəkilin, gecənə yadla, basın çıxıb getdilər, şey qutardı getdi. Ağlamayan qazı anası yoxdur. İki uşağını itirən şəhid anaları var. İki uşağı şəhid. Hamısı ağlayırlar. Belə ölkə olar. Özdə ki, qardaş, Ukrayna dediyin ölkə, Ukrayna dediyin ölkə. Özün görsən, Dünya Bankından pul alır. Məsələn, 2 milyard borc alırdı Dünya Bankından. Sevinirdi ki, 2 milyard borc aldım. 2 milyard Ukrayna kredit aldı. Sevinirdi. Deyirdi, 10 milyard borc aldım. Bu ilə 10 milyard. Azərbaycana gələn pulun pulla 5 dənə Ukrayna tikmək olardı, Qabil. Ümumiyyətcə Ukraynaya gələn puldan 3 dəfə, 5 dəfə, 10 dəfə artıq Azərbaycana pul gəlir. Nəinki Ukrayna gələn puldan 500 dəfə artıq, qardaş. 500 dəfə. Ukrayna bu arada alıbdır bir dəfə 40 milyard borc alıb, bir daha 7 milyard alıb, bir daha 8 milyard. Cəmi Ukrayna boyda dövlət borc alıb, onlar da qardaş. O savaşdan sonra, savaş vaxtı olan borclardır. Savaş var. Qabağı deyirəm. Hələ indi deyirəm. İndi savaş vaxtındayım. Mən qabağım. Amma Azərbaycanda, Qabil bəy, bir dənə Bakın ətrafı torpaqları hesablasan, kimin dədələrin torpağı idi, satırdılar onlar. O kimin torpaqları idi ki? O pullar kimə toplandı? O Bakı ətrafı bütün yerləri, hər sotu 1 milyonu olan torpaqlar satdılar. O kimin torpaqları idi, Qabil bəy? Yani, bir də qoyun oraya. Biraz da qoyunluq içimiz alır. Bir ki bu Yuni Səfərov kimi güllələ qoy böyrü üstə. Nə bilim nifrət edirəm, bilirsən? Qabla, belə söhbət edirik, deyir ki, getdim, dedim mən nə verməliyəm? Deyirəm, ayıb deyil, bu nə sözdür ki, sən gedirsən, deyirsən, nə verməliyəm? Bəlkə deyərdir, dalıq ver. Getdim, deyək, haq nədir? Mən bir dəfə gəldim Bakıya, girdim belə notarusa. Notarus dedim ki, alır sənət ver. Verdi qız yazdı, çıxdım, dedim ki, bunun ölüsümü nə qədər eləyəcək? Dedi 2 manat. Çatdım elə qoydum. Düzdür, o baxama qaldı. Mən çatdım qoydum, zaten çıxmadım, getdim. Çünki mən ondan soruşdum ki, bunun ölüsümü nə qədər eləyəcək? Demədim ki, nə verəcəm? Nə verəcəm? Dedi, o deyəsə özü verir. Nə deyəsən sən sonra? Ay, nə təri millət, özümüz satır elə. Hamıya dedik, nə verəcəm? Mən nə versən, mən bilirəsən. Niyə elə deyir, sakin olur. Resumu nədir? Resumu nədir, resumu? Yoxdur. Bir sən kitab bu yaşa gəlmirsən, baxır və çıx çöldə soruşdur kimsə deyir ki, bunun rusumu nədir? Hələ söz eşitməyirsən. Nətər ölkədir? Niyə hələ demişsiniz, qardaş? Bax, mən gəldim Bakıya, bir də deyirlər ki, sən Naxçıvansan, hə, məsələn, mən MKS işə düzəldim.
Da, bilmirsən, abidə neçədir qiymət? Deyirəm, necədir, neçədir? Sən gecən fəhləliyə gedirsən, da, nöşəriyə gedirsən. Ki, o pajarla nə poxdur ki, nöşəriyətdir, da. Sən ora niyə, ha, yox, 3000 müalicəli pul verirsən. Ha, niyə verirsiniz, ya, niyə verirsiniz, ha, qardaş? Elədir. Gedib, indi də gedib soldat olurlar, gedirlər, şəhid olurlar, gəlirlər. Yazıq uşaqlar, düz deyək, biz qəhrəman xalqıq. Şəhid olurlar, baxıram ona. Yenə səs getdi. Səs getdi, dəyərli. Eybi yox. Eybi yox, səs getdi, internet getdi, bəyin internet. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, görürsünüz ki, vəziyyət oradan da alabuladır Azərbaycanda. Azərbaycanda vəziyyət rusçadır. Bu nədir, bu nədir? Yəni, bir kadr atıblar, bu qazi də atıb, belə kadrın yeri deyil axı bu. Aydındır, mən oğlumun milli qəhrəman və şəhidlik statusunu tələb edirəm. Mənim məqsədim budur. Mən İlham Əliyevə köməyə gəlmişəm. Çünki İlham Əliyev bilir ki, şərəfsiz generallar onun ailəsini dağıtdılar. Ölkəni xaraba qoydular. 29 il ərzində ölkəni satdılar və indi də satırlar. Mənim baba Mirzə, ulu baba, şahın sərkərdəsi olub. Azərbaycanın bir köklüyü onu da bulmuşum. Atam babaya heybət yakın oğlu. Bunun dəli silahdaşı olur. Kardeşim babaya söhbət heybət olur. Herkes o sırada kim hizmeti reisi olur da kusursuz hizmet edilir. Ben 25 yıl kusursuz hizmetle ona fantol dikmesi de verilmedi. O işten de ki... Bu nə danışıb da, belə incə-mincə, mən prezidentə güvənirəm, mən prezidentə şəhid oğlu var. Qabil, bu kişinin şəhid oğlu var, İlhamı tərifləyir, generalları pisləyir. Afristin bu da başqa növüdür. Afristin bir afrist. Oğlunu şəhid vermisən, o ağaçdan çıxmayıb, o göbələk deyildi, yağışdan sonra çıxsın. Sən bu gün İlham Əliyev, o generalları da verən sənsən, onları da vəzifəyə təyin edən sənsən. Bu kimi faciələri duyub özünü karlığa, körlığa, lallığa vuran da sənsən. Belə danışmaq lazımdır. Yoxsa ki, mən İlhamı tərifləyir generalları pisliyir. General şəhidlik verəndir. Nə danışsan sənə? Bu Belarusiyanın sadiq idi. Üzrə istəyirlər, bu da mənim, bax, bu da nəvəmdir. Görürsün. Belarusiyanın sadiki görə bu o kadrla görə. Deməli, Sərdar başa düşdü bu başına. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, görürsünüz, kifayət qədər xalq qəzəblidir. Amma Ukraynada... Belə qərar icra hakimiyyətinin başçısı Asif Ağayevin hüquq mühafizə orqanları əməkdaşları tərəfindən saxlanılması ilə bağlı sensasion məlumat yayılıb. Belə ki, icra başçısı Ağayevin ötən həftənin 6-cı gün hüquq mühafizə orqanları əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində saxlanıldığı, lakin 48 saat sonra barəsində başqa yerə getməmək haqqında qət imkan tədbiri seçilərək buraxıldığı bildirilir. İcra başçısının saxlanılmasına əsas səbəb isə mənimsəmə və israf etmə, təqsirkarə etibar edilmiş əmlakını külli miqdarda təkrarən talama və vəzifə səlahiyyətlərindən su istifadə etməsi göstərilir. Real media icra başçısının saxlanılması ilə bağlı məlumatı dəqiqləşdirməyə çalışıb. Donuza oxşuyur, görürsünüz şəkilini göstərdiyimdə donuza oxşuyur, icra başçısına oxşamayır, donuza oxşuyur. Dəyərli vətənlərim, bu mənimsəmə deyiləndə xalqda pul yoxdur sözünü açıq. Əvvəlki kimi pul yığa bilmir icra başçıları. Əvvəlki kimi İlham Əliyevin kat yolunu doldura bilmir. Və nəticə etibarilə hamısında villası adı var da, yəni pisdən yaxşıdan dedi, hamısının villası var, özdə necə lazımdır. Və İlham Əliyevin kat yolunu dolduramadığına görə də İlham Əliyev bir-bir çıxardır, yerinə paket icra başçıları qoyur. Çıxardır, yerinə paket icra başçıları qoyur. Gözəl deyir ki, baxın, bu adamın pekarnısı var, 3 uşağı, evləri, eşkiləri, neçə əlin altına fəhləsi, bu anla 3 uşağı həkimdir. Adam vətən üçün ürək yanır, yeri gəsən Naxçıvanlıdır. Vətən üçün bizlərə ürək yanır. Özür istəyirəm.
Adam ürəyi yanır vətən üçün. Çıxır danışır. Yaxşı, onda o da danışmasın da. İlham Əliyev Ukraynada əlaqələr yoxdur. Ya Vasifin, ya bu qan içənlərin. Adamı yoxdur Ukraynada. Ha? Və deyir, əlindən baskı eləyə bilərlər də. Ota aç qulağa, normal hər şeyində var. Nəyinə lazım başını ağırdarsan. Ha? Dərd orasıdır ki, bu in Bakıda evi olanlar, bir balaca maaş alanlar, bir balaca dolanışığı heç olmasa babat qənaət bəxşə yaxın olanlar ürəyi partlayır. Amma özünü tanımayanlar, necə deyim, o pis gündə olanlar o bəzi hallarda efirə qoşurlar. Məsələn, evi yoxdur, kirədə qalırmı, körpün altında yatır, evində yeməyi yoxdur, işi yoxdur. Sabah uşağı yeməyə çörəyi yox. Belə insanlar, o zibil eşənlər qardaş, efirə qoşulmurlar. Bana internetlər də var. Ha. And olsun Allah çörəkləri olmağına razı olmaya bilər, amma internetlər var. Bu dəqiqə onlar neyin illər? Şəmiyə baxırlar, şöşəyə baxırlar, şeyini oxalayırlar. Orada Aygün, Maygün o biraz da porno kimi çınolar var. Ona baxıb tez tuvalete keçirlər qara sabınla, kəfləmə döyməyə. Belə kəfləmə bitdi adamlardır da. Ölkənin 50%-dən çoxu kəfilləmə günündədir də. Ölkənin 50%-dən çoxu Bayram Nurlu səviyyəsindədir də. Baxın Bayram Nurluya. Baxın Bayram Nurluya. Nə qədər onu canlı izləyənlər var. Bizdən 5 dəfə artıq. Deməli, bizdən 5 dəfə, bizi izləyənlərdən 5 dəfə artıq namussuzlar var. Onların da üstünə gələnlərə, ümumiyyətcə maraqı, interneti olmayanları, o, bu dünyanın adamı olmayan kimi özünü aparanlar. Onu da 5 dəfə də, onu da gələndə 10 dəfə artıq. Görürsün məzəmətən. Bayram Nurlu səviyyəsində böyük bir toplumumuz var. Bəzən də deyəndə deyirlər ki, yox, mənim qeyrətim var. Yəni 5 nəfər, 10 nəfər, 10 min adam, 15, 50 min, 100 min. 100 min adamın qeyrəti olmaq yetərli deyil axı. 100 min adamın qeyrəti olması, namusu, şərəfinlə meydana çıxması, mübarizə aparması yetərli deyil axı. Ən azı gərək bu, heç olmasa bir 10%, 20%. İnsanların ən azından hərəkətlənməsi və yaxud hər hansı bir hərəkətə hazır olması vacibdir. Ona görə dəyərlən vətənlərim, pomidor satalım, bu deyək mənim nə qədər adam bəyənmir. Yəni, əli kəlmə, o bizim bəyənmir, bunu bəyənmir. Bədbəx olur, bədbəx. Sən olsun özündən başqa heç kim bəyənmirsən. Bəyənmirsən. Çıx mənim əvəzimə iki kəlmə də burada efirə qoşul, sən danış da. Bəyə Ukraynadan qoşulan kimi çıx, sən də danış da. Çıx sən də danış da, sən də hərəkət elə də, sən də Avropada hər yerdə qohumun var da. Eləmət, söz deyirsən, xeyri yoxdur bəzi insanlara, xeyri yox. Mən bəyəqlər efirdə bir şad xəbər dedim. Boris Johnson Ukrayna vətəndaşı olacaq. Zelenskinin göstərişinlə Ukrayna vətəndaşı olacaq və Ukraynanın baş naziri olacaq Boris Johnson. Alo. Salam, mənim. Əleyküm əsəl, əleyküm əsəl. Nə təhsil, ay molla. Ay molla, harada tutdunuz? Biz tərəfdə deyirlər, molla harada tutdunuz olla. Ay molla, nə var, nə yox, nə təhsil. Eşitim işini də kəsiblər. Telefonu, qabirli hakim məlli başıqları o tişdirdiyin yer var, qızına. Əzəm vətənlərim, bu ki, bu kişinin, bu ki, deməli, Akifin əleyhinə bircə cümlə, şəhər sovetinin əleyhinə bircə cümlə söz dediyinə görə suyunu da dibdən kəstirdi. Şunurların da o gələn kabellərini zadı hamısını qırdırdı, töktürdü. Dedim, mən Qazaxdayamsa, sən Qazaxda yaşamamalısın. Aya, belə ölkə olar. Dedi, açısa deyir İlham Əliyevin, açısa bax, burada deyirəm, bəlkə səhv deyirəm abi. Əsəbləşəndə prezidentə şikayət eləyəsimiz zad deyəndə söymür prezidentə. Liboy Qazaxlıdan soruşun. Akif, kənd soveti, şəhər soveti Akif. Barəcə Baboşuna yaxın adam. Kimsə deyir prezidentə mehribana şikayət eləyəcəm, deyir prezidentin də ağzını belliyim mehribana. İnanmırsan bax burada bax. Vallahi bu deyir muxtariyyət yaradıb bu adam. Bax, coğa su deyilən şey yoxdur Qazaxda. Coğa su kəsdə apardı daş qalaqlıya öz kəndinə. Xeyriyyə cəmiyyətinin o sədri İlham var olmaq bir rəşid. Qazaxda da su deyil, birinci üçün məndə su vabşi divindən aparıb ki, bu suyu deyilə bir şey, su qoydular ki, su gəlmir. Abi, mən bugün sizə zəng eləyəsəydim, bir Qazaxda sağ olsun, bir hərbiçi, bir də bir hərbiçi maa attı sağ olsun köhnə hərbiçi yoldaşımdan.
Sizdə Səməd Vurğun parkı var mı? Mən eşitdim oranı 70 minə, o Səməd Vurğun parkını 70 minə satıblar artıq bir neçə adam arasında. Hətta qazinin adına sənədləşdiriblər onu, qazinin adına. Eşitibsən mi? Sən elə bir şey var mı? Yoxsa məni yalan mı mən? Mən də eşitmişəm. Yox. Mən də eşitmişəm. Bəli, var. Nətər, yəni bu İlham Əliyevin əmr və sərəncamı var. Heç bir park satıla bilməz ərazisi. Ora devlət əmlakı gedir. Bu nədir? Bakıda məktəblərin ərazisində moyka tikirlər. Səməd Vurğun parkını sökürlər. Sökülmə görüntüsünü də mən atırlar. Göstərərəm indi. Birazdan efirdə göstərəcəyəm sizdən sonra. Sökülmə görüntüsü qoyun buradadır mı? Siz danışın. Danışın. Mən göstərəcəyəm bunu. Danışın. Mən hələ onu dedim. Park deyir öz dərdimi deməyə sən geləmişdim bəy. İndi mənim bir başıma bir şey gəlirdi. Bir dənə belə bir əyri-üyrü maşındı, xarici maşın. İki dənə də polisdir. Bircə dəqiqə. Əziz Əhməd, baxın, mənə bir hərbiçi yoldaşım atıbdı ki, Səməd Vurğun parkını belə söküblər parkı artıq. Orada tikinti gedəsidir parkda. Bilmirəm, indi kazino tikirlər, restoran tikirlər, çayxana tikirlər. Bilmirəm, banç tikirlər. 4 nəfər şərikli qazinin adına. Bu parkı alıblar 70 minə. Qazinin adına da sənədləşdiriblər. Neysə, mən bir hərbiçi yoldaş atdı, bununla dəqiqləşdi. Mən buyurun, bəy, nə gəldi başınıza? Neynədir, nə qaydı buyurun? Deyirəm, indi bax, bilmirəm, bəy, nədir? Bunlar kamanları zəb, belə bunlar qobaranları zəb, yaxarmırlar. Bizim daha o bağışda mən xalqım, yer o poğlu götü təriyin kimi. Gün bütün günü bir dənə belə maşın xarici, bozuya, kül rəngi. İçində də iki dənə polis. Biz hara edirik dalımızla gedir. Mən getdim, gəldim, mənim dalımla gedirdi. Sonra da yoldaşım gedirdi, uşağı gedirdi. Abi, qoy sağa bir şey danışayım, qulaq az. Qoy sağa bir şey danışayım burada. Sakitsə, xımır-xımır orada dur, qulaq az. Xımırca dur. Sənin başına gələn hadisənin bir başqa versiyası mənim başıma gəlir. İl 2014 ya 2015. Tozdayam. Bir də faizə pul axtarıram, vəziyyətim gərgindir. Yəni, faizə pul axtarıram, kreditimi bağlayam. Böyük bir kredit götürəm, biraz çox kredit götürəm də belə. Böyük yox, biraz çox kredit götürəm. Nəysə, bankda deyil, faizi bağla ki, sənədləri təsdiq eləsinlər də, başqa kreditinin olmaz. Deməli, faizə bir aylıq, iki aylıq pul lazımdır mənə. Getdim, aradan tapım, neyiniyim? Nəysə, bir faizə verən bir adam tapşırdı, bir polisə dedi, onun anası faizə verir. Getdim bir faizə pul götürməyə. Bir də gördüm, aya, bu arvad medsestradır, işləyir. O qazaqlının şeyində, klinikasında Tozda işləyir. Bunun əri Akif mənlə 181-də bizim Xozvodun gizli olur. Da burada hərbiçilər varsa tanıyar, açıqarik Akif. Bu Akif də sözün açığı yerli pərəz, biraz də mən də komandir otobda Xozvodun gizli. Sağdan soldan 181 ağır şəraitli yerdir. Arada qaviyyətinədən açırdı, biz də araqdan zaddan alıb yiyib içirdi. Yəni, belə münasibətimiz yaxşı olubdu. Sonra eşitdim, mənim dədəmin uzaq xalası oğlu Roşka mənlə oxuyurdu. Roşka bunun qızını alıbdı, sonra boşuyurdu. Nə sözüm indi ondan getmir. Ağır bu faiz verən idi, mən bundan faizə götürdüm. Düzdür, qızıl qoyduq, maşın sənədi qoyduq, götürdük də 1-2 aylıq faizə. Deməli, gəldi bu faiz zadı aldı, kredit elədi üstündən bir xeylaq keçdi ki, yenidən bir kredit də lazım oldu, faiz lazım oldu. Kredit götürdüm, bir ildən sonra yenidən bir də lazım oldu. Neyse, onu da götürdüm, onu verənmədim də elə bir ki, dedim bir aya verəcəm, verə bilmədim də. İkinci ay, deməli, neynədi? O polis serjantı, birbaşa qayı reisinə pul verib, atasının şirinliyini verib, gələb 200 manadı. Bəs qabili tutarsan, qabilin maşınlarını saxlayarsan, bir maşının var 0-2-də heyvana yem daşıyır, bir maşında var bir balaca babatdır. Nəsə, sözüm onunla gecir uşaqları, qardaş uşaqları zadı yığdım hamısını çöp. Bizdə deyilədir ki, kasıb adamlar arıqdan, yəni çöp qalan kim hər öz uşağına aparmır. Nədən bunun çöpü qalır 2-3 gün, nəfəs alanmır, qızdırır, mozdurur, nə mozdurur. 3-4 dənə uşaq bir yerə yığılır. Həftədə bir dəfə, iki dəfə, üç dəfə aparırlar çöpçə. Daha mənimki qızdırdı, aparım yox. Yəni, benzin varsa, qoylar biləyirsən də bir 15 kilometr aralı. Kasıçılıqdır da. Deməli, bir də qardaşım gəldi ki, uşağın qızdırmasa, dedim, uşağın çöpü var, dedim, Yusifiz adı apar, onu da çöp arada bir qalır.
Nəsə olsun, uşaqlar yedə apar. Bir də gördüm, mənə zəng elədi ki, bəs deməzsəmi? Qayı, sanki adam vurmuşam, kimi qayı saxlayıb məni. Dəyərlə mətələrim, bu davernus məsələsi də bilirsə, bir ailədən neçə adama, hər birinə gərək davernus verəsən. Bu davernusu yığışdıracam, hakimiyyət dəyişən kimi. Davernusu yığışdıracam, davernus, tex pasport, radar, madar, hamısı Almanya sistemində olacaq. Sözüm indi ondan gedin. Ayaq qardaş gələndə də yolda bir nıqerin avçarkası var idi, düşdü üstümə. İtə tərəf gedirəm, it daldala gedir. Mən dala gedib, o qayı saxlayıb da körpə uşaqlar gecə saat 11-12-dir. Mən getmək istəyirəm, belə it dalımdan düşür. Aya, bir poxa gedir. Ağırda sağ olsun, bir ağdamlı oğlan gəldi. Hiss elədi ki, pis palajen də qalmışam. Maşın, öyə də hürmək yoxdur, elə də tutmağa çalışır belə. Maşının sürdü itin üstünə, it qaçdı yolun o yüzdə. Sən tez gəldim orada mağazin təhs kimi mal boşaldırdı, açıq idi kəndin başında. Bir dənə kontraldım, mən gəlirəm dedim. Gəldim, nə olur dedim, ölüm mü olur? Oxşum, ora bura zırt zəng elədim bir KGB dostumuz vardı, KGB'de işleyen. Onu tapşırdı, oxşum, bıraktırdılar maşını. Dedim, ben örgün gör maşının kim tutturup boş. Deyir ki, o, sən faizə pul götürsən. O, qayı rəisinə, hansı zabitə pul verib ki, qabilin maşını saxlayacını. İndi bax, qadın hanım, sən də Akif, deyirsən, polisəniz deyir. İcra başı, Rəcəb Babaşın qozuna sanmı sən, nəyinə lazımsan sən, və yaxud İlham Əliyevin nəyinə lazımsan, və yaxud Vilayət Eyvazovun. Sən Akif'e pis deyiləm, sən Akif rayonunda 2-3 tane aparıcı uğraşın biridir. O adam da reisə pul veribdir, ala bax buna, ala bu qədər. 500 madı qoy cimlə bunu izləyəcəm, bunu qorxut ki ilə, vəssalam. İşinli sökən oldu mu? Suyu, telefonunu söktü mü? Suyumu dağıtdı mı? Suyu kəstirdi mi? O boyda idarələrə göstəriş verib, bunları kəstirən, ilətdirən adam, deməli sən polisə də göstəriş verir, onu qorxut, onu izləyin. Buyur. Əvvəl sənin uşağın yesəb velosipedini də o götür, o qodatdırmışdı mən bilən qədərinə. Bəli, qardaş oğluda çeydik, daha sozalı reis mavinidir. Bax, daha işte, onda daha başqa iş, pul verməyə ehtiyac yoxdur, da deyilən qardaş oğlu reis mavinidir. Sozalı. Və bir şey deyim sən, o uşağın hesab edin də, bax, sənin uşağını öldürmək mesajı vermək üçün uğratdırmışdı, bax, o velosipedi. Üstü açıldı, gördün mü? Üstü açıldı, indi sənə verəcəm, arvat qıskanır mı səni? Evdə arvat qıskanır mı səni? Məni qıskanmır, valla. Hayır, yox, sənə, sağlığına. Sağlığına ikradan zaddan yiyəcəksin, onda bolluq olacaq. Bütün Akifin, arvadını, qızını və gəlini, bütün onun sülaləsini tökəcəm, lütfüyüb sən qabanına. Belə, belə sağdan qoyarsan, soldan geyindirər. Buyur. İnşallah, bu xalqın canı qutarar ondan. Gələn kimi elə birinci pazora çal. Mənim özümə deyərsən çalaram da, bu xalq orada ona nifrət edilir. Bu xalqı eləmədiyi zülüm qalmıyor. 30 il sosialın müdürü oldu. 6 ay mənim, 6 ay sənin şehirdə qoşmuşdular ona. Dağıtmadığı yer qalmadı. İndi bana biri o günü bazar stora girmişdim, abəy. Ay, bu mən başa düşürəm. Bu nəyə ki, bazar storunu saxla, sonra danışarsan. Bu Fuad Muradov var, nədir o? Fuad Muradov, nədir o adam gədər? Əzəm, Alikin oğlu, o barədə mən bir şey deyim sizə, həqiqə mən. Mən səhvlərimi düzəldən oğlanım da bilirsiniz ki, bir səhv eləyəndə düzəldən oğlanım. İki dənə Alik var. İki dənə Alik var. Düzdür, hələ tam bunun, Ali, bu biri Alikin tam qeyrətdə olub-olmamasını dəqiqləşdirməmişəm, amma bizim zonada iki Alik var. Biri xəyanətkardır, biri xəyanət qaldı. Bu bir Alik var, hansı ki bu Alik barədə danışmışdım mən Fuad Muradovun atası barəsində. Fuad Muradovun atası demişdim, Turan Konstitusiyasında mənə məlumat gəlmişdi, bazlıq eləyir körpə-körpə qızlarla döyüş zamanı. Amma yalan imiş o. Hətta bu yalan, çünki onun daşaqları yoxdur. Həqiqə, Fuad Muradovun dədəsinin daşaqları şey zadı yoxdur. Elə pipiş eləmək üçün bir dənə şilan quzadırlar belə. Zarvaz deyirəm yəni. Onun bomba partiyi yazdığın bu aşağı orqanları, hətta ölürdü onu malicə zorla elətdiriblər. Yəni onun o döyüş vaxtından onun bazlıq eləmək haqqı, yox, necə deyərlər, bazlıq eləmək nəyi yox idi. Elə arvad da onun dərdindən öldü, getdi arvad da. Yəni arvad da gələk sığallayan kişi ola, bir hərəkətli kişi ola. Yəni arvad da sığallayamır, döyüş vaxtı daşaqlar gedirdi, yoxdur partiyibdir. Ona görə qaldı Fuad barədə. O gün saqqızımı uğurladı mənim.
bir videonu sildirdi mənə. Mən birisi də 100 min pul verirlər, veriblər, verən oğlanlar olubdu. Hələ daha çox da mən bir video silməmişəm. Amma götürəncə də sağ qızımı nətər uğratdısa, bir videonu mən sildirdim ha. Sözüm indi onunla getmir. Bə o Fırat Muradov axır vaxtlar yaman prezident sahili tərifi, nədir? Sahili prezident pisdir. Daha doğrusu tərifləyir Sahil Babayevi. Fırat Muradov çıxıb Sahil Babayevi bunt elan eləyir. Erməni adlandırır. Erməniyə xidmət edən adlandırır. O videolar bütün sosial şəbəkələrdə fenomen olubdu. Nətər yəni İlham Əliyev deyir Sahil bomba oğlandı. Mən təyin eləmişəm kef elə. Bu da deyir Erməniyə xidmət edir. Erməniyə xidmət edir Sahil Babayev. Deməli İlham Əliyev Erməniyə xidmət edir. Də fərqi nədir? Onu təyin elədiyi adam Erməniyə xidmət edir. Yəni bu ağır vaxtda bu kirlikdən, qeyrətdən, zıddan çox danışır. Bu Fuad Muradov niyə onun pipiyini qırmır? Bugün mən nazirlikdən xəbər aldım. Bugün mən nazirlikdən xəbər almışam. İdman Nazirliyində qapının ağzında duran polisin adamı, orada adam olub da, indi demirəm kimdir, Fuad Muradov İdman Nazirliyinə giribdi. Bilmirəm daha nəyə görə giribdi. Amma mən məlumat almışam. Bu adam görürsünüz, mən hər yerdən mən məlumatım gəlir, sadəcə xırda xəbərləri vermirəm. Nəyimə lazım, nəyə girib, nə qarınır. Mən hiss edirəm nəyə görə girə bilər. Əvvəl idmana böyük pullar ayrılırdı, böyük yeyintilər olurdu. İndi ayrımırlar, idmana da pul ayrımırlar. Yəqin idman naziri köhnə idmançı kimi bundan təcrübə toplanmağa, yeni idman naziri bunu çağırıb müəyyən biclik-giclik təcrübə toplanmaq üçün ola bilər. Və buyur, buyur, niyə Fuad Muradov onun pipiyini qırmır? Özcə vaxt deyir o, mən qeyrət, namus ağacıyam. Baxasan belə yapıcı olmana baxma, bunların çox ondan yaxşı qeyrəti. Deyirəm, axır o şey olacaq, bana maxsud kimi bitən dönəcək. Vücuda dönə-dönə gedir, o kişi də cəsarət görmək olur. Mən də elə onu deyirəm, elə efirdə də o bizi gülürsə, qulaq asır, onu deyibsə, bir efirini də bıraqmır, eşidir. Elə yaxşı olar ki, bir dənə də Akif Əliyev çəksə yaman olar, da olsa bu kişinin sözü ötürür. Qızışdırım onu, mən o video, bərbat bir videonu 100 minə silmirəm. Fuad o günü bir video xahiş elədi, sildim mən onu, saqqızım uğradı. Bilirsən ki də, məsələn, Fuad Muradov gedib onu götürbaş eləsə, o Akifi, uzaq başı rəisə heç onun pul da verməyəcək. Nə uzaq başı bir 500 5000 10000 verəcək rəisə canını qutaracaq. Yəni mən onu qızışdırıb mən də o 8-ni oğurlayıb o Akifi döydürəcəm. Narahat ol. Döydürəcəm. Döydürəcəm. Elə mən bizim nə olar elə Qazaxlılar da sevinər ki, ay Fuad, sən bir o Akifi bir yer gəzdirdin, sənin qılıncının dalında kəsir qabağı olsa. O günü, sözün açığını deyim, bir xeyli bundan qabaq bilirsən də, mən onunla danışan deyiləm, amma arada bir zəng eləyən, haçan baxıram zəng eləyəndə yiyir. Bir gün həyətdə idi, dədəsi də maşına gəl. Dedim, əbə maşını göstər görüm, nə maşın sürürsən, Allah ömür üçün, bu boyda hakimiyyəti dəstəkləyirsən, sən nəyin var, nəyin yoxdur. Bir də baxıram, dədəsi bir əlil maşından düşür, o balaca əlil, o nazlifan dinlədə, ondan düşür, deyirəm o kişinin, özün də Santa Fe, deyirəm Allah ümitlisin sənin, bu boyda hökumətə yarayırsan, sənin daşşağın boyda adamlar, mıxın boyda adamlar, Land Cruiser-lər sürür, nə bilim, nələr sürürsən, Santa Fe-də mi qalıbsan, özü də 16-cı ilin Santa Fe-sində? Valla. Nəysə, buyur, dərdini danış, biraz vaxt verim, dərdini danış. Bir sözünü deyim, bir dəfə o bura gəldi, mənə bir dəqiqət edeyim, bax Allah haqqı, özü deyişidir. Bu bizim məhcid məsələdə yoxdur mu? Mən bu dedim ki, belədir, icra hakimiyyətindən bir, dedi ki, ay Mircəfəz, yox, sən nəhaqaysi şey, günahkar görürsən, Rəcəb Babaşov, dedim, niyə? Gözünüzü mən də şoka düşdüm, dedim, bə kimdir? Dedi ki, Nüksot, mənim adımla da, dedin ki, bunu İlham Əliyevdir qoyub, prezident qoymuş. Prezident isə Babaşov kim üçün? Dövlət başçısı Babaşov kim? Meçidlər zatı işin. Sən o məməli şeydən yapış o məməli şeydən o Fuatdan o ondan çəkinirlər o yuxarının sukasıdır. Allah! O düzəldəcək o məşidin sənədir. Kim mənim? Sən belə elə, dana. Sən o Fuad o məməli şeyi ora şərik götür. Məsciddə indi nə qədər olmasa üyələr olur, pul yığılır, bir nəzir qutusu olur. Ona şərik elə, ondan sonra işin düzələcək o məməli şeyi. Davamən razı.
deyilir, işidir de bizi. Görün, öz deyilir, farda da deyilir, o öz de ilhama ki, məhərrəmlik de gəlir qabaqda. Kimiz durak kaşık, başımıza gözünü kudunuz da, ağabımıza döyək, döyəşdirək, puldan, paradan yıraq dolanaqdan ilə. Ama ben bir dəvə onunla danışıram. Hər dəvə danışanda görürüm, yiyir, bir dəvə səhər yeməyində nəsə örgənmək istədim Qazaxdan dəqiqləşdirmək, buna zəng elədim. Baxıram, süfrəsini göstərir, süfrədə zeytun, pendirlər, bal, sonra görürüm, qlazoklar elə pişib belə yumru-yumru qəşən, sonra nə? Obşum, süfrə dolu, deyilə bir ki, o belə, ay Allahım, mən ömrü boyu elə zaftıq eləməmişəm, sən haradan alırsan, elə dayanmadan yiyir. Boy, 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 boy. Ay millet, siz de yemek istemirsiniz mi? Ay millet, siz de yemek... Her yaryan da tuad olmuyor da aydın mesela. Şimdi bunu dedesine göre, zada göre çekir. Yani değerlenmeden değerli demeli uğraşta yani qeyrete gelebilir ki. Vallah deyirəm, vallah deyirəm. O Fuad ki, nədir, Fuad da nədir, onu kim adam var? Baxın, Qazağın 90% oğlanları... O mənəm qalxmayacaq. Amma lazım olan vaxtı, lazım hərəkəti o Fuad eləyəcək. Mən sizə deyirəm. Lazım olan vaxtı, lazım olan hərəkət eləyəcək. Mən sizə deyirəm, baxarsınız. Vaxt gələcək ki, görəcəksiniz. Mən deməlidir, Fuadın bir qeyrəti düşündə deyim. Bu yaxından mənim uşağımın belində elə bilə o şeyli fərdə üzücü yer yoxdur mu? Ekman kompleksində. Bəli. Hə, nəsə, getdim oraya, gedəndə dedi ki, nə bilim, 3 manat, 5 manat, 10 manat, 8 manat qiymətlər deyil. Mənə dedim, bu devlətim, belə yeni bağırıb çığırırdım, bir də gördüm Fuad kişi olmuş ki, mənim də üstümə, orada idmançılar var, onlardan çıxdı bu an. Hətta, güdürdüm kişi Fuad çıxdığında, bir daha istəyir, nə olur, dedim, mənə dedi, bunlar bu milləti niyə belə yaxlayırsın, kişinin oğlu sağ olsun, kişi hər milləti dedi ki, mən buradayam su, bu qara cəmata baxmamısınız, bu kişinin uşağı qoyulsun. Kişinin çotuna da bizim uşağı qoyulsun. Oldu, çox sağ ol. Sən elə işin düşəndə, 5-dən 3-dən də lazım olanda, get o məsciddə zadda başını qatma olsun da, indiyə kimi xeyir görməyibsən bu dua eləməkdən Allaha. Get o Fuadın zadının ətəyinə yapış. O bir arada şeye, nədir, şeye dua eləyirdin, nədir, Rəcəb Babaş o icra hakimiyyəti deyirdin, Allah o Skoç ədalət də peyğəmbər. Yəni, ki, cənnət də bu dünyadadır, cəhənnəm də bu dünyadadır. Sadəcə Fuad Pusat cənnətdə yaşayır, biz cəhənnəmdə yaşayır. Ay, bu dünya beləcələr üçün, boş verin ha kişi, boş verin. Xalq olaraq, erməni qədər, gürcü qədər, Ukrayna, Belarusiya, heç bir xalq qədər. Ortaya milli kimliyimizi qoya bilmirik. Çox sağ ol, bəy, çox sağ ol, var ol. Akifin arvadını sağ verəcəm. Akifin arvadını sağ verəcəm, narahat ol. İnşallah. O, sosialda işləyən var, ha, sosialda işləyən. Mənim adım gələndə dəl olur. Bir daha, xüsusi göstəriş gəlib. Xüsusi göstəriş verilib Toz rayonuna, Qazaq Toza, Kıstafa. Qabilin bütün yaxınlarının heç bir nə kredit, nə hansısa bir əşya kredit deyək, televizor deyək, monitor, nəsə də nəsə, video, kompüter. Heç bir kredit verilməməsi nə görə göstəriş gəlir. Yuxarıdan ki, Qabilin heç bir qohum əqrabası yaxınları kredit götürə bilməz. Nə pul, nə də hər hansı bir əşya. Ona görə narahat olmayın, o bank işçiləri, o kredit verənlər sizin hamınızın nəslinizi soyundurub bir-bir ağzına verəcəm. Narahat olmayın. Və buradan da nə deyəsiydim buradan? Görürlər, göt verənlər o qədər çoxdur ki. İnan Allaha bu xalqı, əli kərimlilik zadlıq deyil bu meydan. Açıq deyirəm, o adam mən sevirəm. O adam çox layiqli adamdır prezident olmağa. Tofiq Yağqulov ondan da cəsarətli adamdır. Amma deyirəm, bura xalqın içini təmizləmək nə Tofiq Yağqulovluq, nə də əli kərimlilik deyil. Mən özümü meydana atmasam. Ən incəliyə qədər çürükçülük eləyərək bu xalqın içini təmizləməsən, heç biri mən deyən effekti verməyəcəklər. Bugün Tofiq Yağqulu düzdə çıxırlar aksiyaya, bir Tofiq Yağqulu göyə bilmir ki, meydana hiç çatmayacaq, onu yoldan aparacaqlar. Göyə bilmirdi Tofiq Yağqulu onu, bilir, hamısı bilir. Yəni, şücayəti qeyrətdə olanlardır, mən onları çox sevirəm.
Ama əzizlər, bugün ən çox canını qoyan kimdir? Həmən ki, balamla da oynaya bilərdim. Həmən ki, orada bak, böyrümdə magazin var, orada yalvarırlar. Geyib 2-ci saat orada qəssabxanada heç camada görünməmək. Dalda əti doğruya da bilərdim mən. Həm yoldaşım da işləyə bilərdi. Biraz 3-4 saat işləsəm, saatı 10 neçə euro olur. Arkadaş, buradan bir dənə bağırdım, çağırdım, bir dənə dedim ki, mənə maşın alın. Bugün bütün günü gəzmişəm. Onu da borc almışam. 3000-4000 arası pul var da borc almışam. Sağ olsunlar. 3000-4000 arası pula mən normal maşın tapmam. Normal maşın 7000-dən başlayır ki, sən o biraz ürəyin yatır da o maşını. O maşına. Qalan maşın səni məsələn yolda qoya bilər. Almaniyada belədir. Burada maşın lotereyadır. Azərbaycan dövləyə aldım motor döydə. Hələ poxunu bu nədir sən məni satıbsan. Və yaxud da apar 500 min manata motoru yığdır. Burada elə şey yoxdur. Bir dənə maşının motorunu 5000-ə yığır. 5000 euroya yığırlar. Mən edəcəyim 4000-ə maşın alın. 5 gündən sonra da motoru döysün. Yəni Azərbaycan xalqı bu qədər bağırdım çağırdım. 1000 euro pul yığıldı. Heç 1000 euro yığılmadı. Bu boyda bağırdım, çağırdım, 1000 euro yığılmadı. Sonunda nəticədə bak getmişəm, bugün səhərdən akşama kimi yayımları bitirdim, bir adamı da avara gör elədim yanımda. 5 dənə şəhərə gəzdik, xırda-xırda şəhərlər, böyük şəhər. Bir dənə servizə girsən, hamısı təzə maşın, köhnə maşın servizinə girsən, 3000-lik maşınlar, 4000-lik maşınlar, yəni elə bir köhnə 011, 06, 07-dir. Yəni hər an, hər yerdə səni qoya bilər. Babat maşın, babat garantili maşın 7000-dən başlayır. Yəni hey, sözün nəsi, mən də indi elə bir adam deyiləm, mən federallarla görüşürəm. Mən elə bir adam deyiləm, nümayəndələr gəlir gedir, onlarla görüşürəm. Hasa tədbirlər, harasa gedirəm, bir də görürsün vəkillər var, harasa iş görmək lazımdır, vəkilləri təlimatlandırmaq lazımdır, nəsə onlara. Mən gedirəm, ya, özləri də birisi də gecə, günlər də indi qısalacaq. Gecə mən yolda ailə uşaqdan qalım, nə olacaq? Mənim maşınımın motoru vurdu da, maşınımın motoru vurdu. Mən o maşının motoru trasda özdə burada hər yeri otobanlardı. Otobanda vursaydı mənim ailəm batmışdı. Otobanda maşının motoru vursaydı mənim ailəm batmışdı. Allah qismət elədi ki, rayon arası yolda vurdu. Yəni, ən zəhmətlərim, dəyərli soydaşlar. Məni kimi bir adam bugün 15 gün ərzində 1000 euro tapa bilmədisi, gedib borc aldımsa, düzdür, tapacağım, bir pis de olsa alacağım, iyi elaş nedir, pis de olsa alacağım, düzdür, aydın mesele. Ama, baxın değerli həmvətənim, ona göre deyirlər, bu xalq çörəyi dizinin üstünde olan xalqdır. Xalqımın məzlum təbəqəsinə can qurban. Ona göre elə məzlumdur. İmkanlı adam da qozuna döyül, vətən, torpaq, nə bilim, nə belə şey qozuna döyül. Vəssalam. Bəyəkçi adam da görsün pekarına, zəncirib deyir, mən küsmüşəm deyir. Deyir, mən bu xalqımdan da, millətimdən də, devlətimdən də küsüb başım götürdüm, deyir, gənidim, deyir. Ya adam küsür, ya adam inkasa, pulunu inkasa torundan yığan oğlanlar var. Bəzilərdə bellidir, bəzilər, arvadını verərlər, bunlar, bu məmurlar, pul verməzlər. Bəzilər deyir ki, qab yox, sən sevənlər çoxdur, nazirlər, generallar. Amma düzdür, içirir, sən kömək deyə bilərdilər maşın almağa. Heç sən bilməzdin də, məsələn, hansısa bir məsələn sevdiyin adamlar var, hansı ki, Rusiyada, Avropada yaşayır. Onun vasitəsən bir minlər kimi nə qədər kömək eləyərdilər. Pox yox, arvadını verərlər, pul verməzdilər, olan arvadına soxasınız. Arvadı ona görə qabil heç kim əyilmir bugün. Bugün əyilmir bugün. Məndən bir adamın adresini istəyir, açıq deyirəm burada. Məndən bir adamın adresini istəyirlər, başqa-başqa təkbər olur. Bircə adam dedilər, qız zorlayıb gəlib bura. Bir adamın adresini ver, dedilər, qapının ağzında 100 minlik maşın dayanacaq. Sabah hara desən, orada 100 minlik maşın. Mən gədəyəm mi, mən tulayam mı? Milyard versələr, nə kimisə satmaram, nə kimisə açığa vermərəm, nə kimdənsə bir dənə məsləhət almaram. Məlumat alaram, paylaşaram. Doğru olmasa da o adamın götünü dağıdaram. Amma və lakin, qabil ona görə qabildir. Bugün mən burada bu məni kim adam bugün cip sürəmirəm. Açıq deyirəm burada. Məni kim adam cip sürəmirəm burada. Nə oldu Fuad Qəhrəmanlı da cipi yox idi. Hardan aldı Fuad Qəhrəmanlı cipi? Hardan aldı Tofiq Yaqublu cipi? 50 minlik. Hardan aldı o məmurlar cipi? Bu müsavatın başqanı cipi? Nədir? Hardan aldılar bunlar bu cipləri?
Ha, qardaş, mən bu gün qohumlarımın nəslimə. Ha, mənim bir dənə qardaşım arvadı var, ölür. Neçə illərdir. Mecid Bozum, yadıma salın, sabah paşa doktora zəng eləyəcəm efirdən, tozun baş həkiminə. Neçə ildir yataq xəstəsidir, gənc adam yataq xəstəsidir. Ha, bəy, sağ olun, sonra şey eləyək. Bir dənə ona paltar yuyan maşın yuyə bilmir də, əri yuyur paltarı. Bir dənə paltar yuyan maşın kreditə gebilərdir, sənin nəslə köküyə heç kim kredit götürənməz. Fikir verirsiniz mən zəhmətə. Nə tər bunlar kredit ala bilir, nə tər müxalifətdir, nə tər bunlar alıblar, mən alamamışam, mən ala bilmirəm. Evi məlimdən aldılar, ömürlük pensiyamı kəsdilər, anamı ağları qoydular, burada da rahat qoymurlar. Məni kimi sevilən adam bugün bir şırğor maşını tapa bilmirəm. Tapa bilirəm, şırğor tapa bilirəm, babatını tapa bilmirəm. Nazirlərin nəvəsini daşıyan icra başçısının balalarını sürdüyü maşının bir təkərinin qiymətinə mən maşın ala bilmirəm. Bunların arvadlarının ağzına verim. Bunların nesillərinin ağzına verim. Kimdirlər bunlar bizim sərvətimiz? Yəni, xalqımızın düzdür. 5-10%-in də imkanı var. İstər məmur, istər xaricdə olan. Onlar deyitmirlər, da qardaş. Pul olan Nataşa Nağbaldırını yalayacaq. O da bax, Şiştəpərlər getdi. Təranə Qumralın qızının götünə dilini soxdular belə, qrup bavoy. 200 minli ev aldılar, verdilər. O da bax, durub orada kim durub? Pərvin Abiyeva. Pərvin Abiyeva çıxır efirə, deyir ki, mənim günüm bir gün TikTok'a çıxanda 3000 dollar aşağısı pul yığıram. Pulu göndərən kim idi, onlar da tapdım da. Malaletika qızlar tutan Kəbirənin evladı, Kəbirənin oğlu. Onun qurğu, 3 nəfər qurğu, bir də otel biznesində məşğuldur Türkiyədə. Onlar da tapdım. Mən düşünürdüm ki, arada beynimin uzundan keçirdi. O TikTok'a o şir atanlar, zaddar, o qız tutanlar, onları da... Mən elə hakimiyyətə gəlməmiş, hakimiyyət dəyişməmiş, jə tapdım onları. Narahat olmayın. Adlarını da dedim, o linklərini də dedim də keçinə də. Narahat olmayın. Onu tapan oğlanlar da vardı. O gün bir dənə səslərlə, bir dənə xanım, bir dənə xanım, öyə polis anasıdır ha, polisin anasıdır. Bir də gördüm, qabil dedi, mən burada elə belə oturmamışam dedi. Bir də gördüm, getdi. 2000-dən çox mesaj gəldi. Həm dayanmadan gəlir. Hamısı baxıram ki, mənə indiyə qədər mənə trolluq eləyən nömrə göstərirəm. Sıra skrin eləyib arxivə. Nə eləyirəm hamısı? Ha, dedim, abu, bu oğlu əlin ağıyımı yerinə qoymaq lazımdır sənə. Maşallah. Sən başdan evə KGB-ymişsən. Yox, xanımca çağırın da indiyə kimi trollar göstərmişəm. Mən narahat eləyənlər. Çıxart nömrələr. Vəssalam. DTV, ala. Həmən tarixdə, efir tarixində. Həmən saatda bu nömrə kimin adını olub gətir bura. Ay, telefon kimin əlində idi? O kimin əlində olduğunu da götünə butulkan soxacam, elə bunun yiyəsində götünə butulkan soxacam. Və salam, qutardır. Qutardır. Əvvəllər gülüşlə qarşılanırdı qabil prezident hakimiyyətə gəlmək zədi. İndi artıq baxıram ki, trollar belə deyək, bu hakimiyyətə gəs anamızı donmalıq qaydaşaq. Trollar artıq beyninə yeridir ki, bəli, gələ bilər və gəlmək ehtimalı böyükdür. Hələ bir narıqmayın. Sentyabr, oktyabr aylarında gör nə olacaq. Nətər yenə bizim nəfəsimizi kəsiblər. Nətər yenə türmədə oğlanlar zülüm çəkir. Nətər yenə bəzi müxalifətçilər ciplərdə gəzirlər. Eycahanlıq da onlar üçün. Sizin üçün belə də gedə bilər hakimiyyət. Sizin o yemək də tapırsınız, yaxşı dolanışıq da tapırsınız, yaxşı yaşamaq da tapırsınız. Baxıram da yediğinizdən, içdiğinizdən də xəbərim var mənim. Hər şeydən xəbərim var. Amma xalq yaşaya bilmir, xalq dolana bilmir. Xalq vəziyyəti ağırlar. Düzdür, o işdə var ki, Azərbaycanda da məsələn, öz aramızda indi Tofiq Yağqunu ölümünə sevən adamlar var məsələn. Şəxsən mənim maşınım olsa Azərbaycanda, mən də onu, iki maşından birini verərdim Tofiq Yağqulu'ya. Fuad Qəhrəman da Naxçıvanlı da Donqilidir də o, yəni o tərəfdəndir. Hamısını aiddir bilirsin Naxçıvanlı. Naxçıvanlıdır, mübarizə aparan adamdır. Amma mən nadir adamlara inanıram. O da 90%. Mən özümlə başqa heç kimə inanmıram. Özümlə başqa heç kimə inanmıram. Vəssalam. Qutardır getdi. Birinci özümə inanıram. Məsələn Elşad bəyə 99% inanıram. Məsələn deyə Tofiq Yağquliyə 99% inanıram. Əli Kərimliyə də olan 98-90% ola bilər. O getdi aşağı getdi. Məsələn, İlkim Rüstəmzadəyə 50% inanıram. 50% inanmaq
çox böyük qəhrəmanlıq deməkdir. Mən 50% inandığım adam çox böyük qəhrəman deməkdir. Dəyərli vətənlərim, yəni belə pis çıxmasın. Bəlkə səhv deyirəm. Bəlkə səhv deyirəm mən. Bəlkə mən səhv deyirəm. Əzizən vətənlər. Mən olmaz da qardaş. Bir əlini daşın altında qoymalsan, bir mübarizə aparmalısan sən. Olmaz axı qardaş. Olmaz. Bir nəfər çıxdı, o qədər problem söylədi. And olsun Allaha. Bircə qırıq, yarım, 10-ca dəqiqədə danışsaydı, elə maşına topladığım pulun yarısını da ona verəcəkdim. Mən də ürək var. Mən şey eləmən, amma bu nədir orada? Bu nədir orada? Bir dənə. Ay Mikail, qoyma görə. Bu nədir? Bircə dəqiqə görürüm. Qazaq bələdiyyəsinin mavini. Vay, vay, vay. Ay Mikail. Deyirəm Allah ömrünü itsin. Herirdiyə 2 saatli məlumat verirsən. Hələ mən bilmədim ki, bu Mikail hansı vəzifədə oturur və yaxud hansı vəzifədə oturanın yetimçəsidir. Hələ bu qədər danışdım, mən hələ bunu dərk edə bilmədim. 2 kəlmə deyirəm, falan vəzifədə oturan məmurum yetimçəsidir. Və yaxud X məmurun yetimçəsidir, daha çansa olan məmur. Və yaxud indi hansısa bir vəzifədə işləyir. Bəlkə onu nə uzatsan, yo, Allah ömrünü itsin. Dəhşət adamlar var ya həyatda, qadınlar, başınadır. Hə, gələn buna bir zəncə. Sevindik Hətəmovun birinci mavini. Nədir bunun adı? Heç adı, adını da bilmirəm kimdir bu. Nə üçün? Qəbula, gələn şəhid ailəsinə qəbula gələn etibar. Qəbula gələn şəhid anasını nə inir bu? Qəbula gələn şəhid analarını qualiyyir Səliyan rayonunun icra hakimiyyətindən. Görə bu Qeybullah telefonu götürəcəm. Şey bu nədir? Etibar. Bunu beləsini söymək lazım. Başqa şey lazımdır. Görə telefonu götürəcəm. Alo. Alo. Ay, etiş salam. Deyirlər sən şəhid analarını qəbula gələnləri döyüb qoalıyırsan, düzdür mü? Alo. Adboy verən anasının ağzına demişdim verim. Ay, uğraş. Ay, icra başçısının mavini. Ay, sənin nəslinə soxum. Niyə adboy verdin? Gördünüz mü? İzleyin baba görüntülü zəncirəm. Baba GHB-nin balasına görüntülü. İcra hakimiyyətinin mabiniydi. Etibar. İcra hakimiyyətinin... Bir dəyəm ki, adı boy verəcək. Ona görə bu tapşırıq... Alo! Alo! Niyə adı boy versən? Söymüşdüm adı boy verənə. Yenə də götürdü adı boy. Görüntülü zəncirədim də. Götürdü adı boy verdi. Aya, buna bu aya. Aya, daha götürən, daha bildi ki, tam dəqiqləşdirdi ki, əcdahadır. Tanqı xodduyub gəlir Səliyanan tərəf. Bax, tam bir dövcə bu. Da bir də xuy götürər bu telefonu. Haradan göründürük. Özü qaranlığa işığı keçirmişdi. Görənmədim sifətini. Bax, amma mən sifətini göstərəcəyəm sizə. Narahat olmayın. Budur, bax. Birinci mavinidir, qaniçəndir. Baxın. Səliyan rayonu icra başçısının birinci mavinində o qırmızı dairəyə alan, ana arvadının başını tutan qaniçəndir. Qəhibənin balasıdır. Bunu kimi anasının əmcəyini kəsən Səliyanda özü kimisi yoxdur bəlkə də. Yox, iki dənə anasının əmcəyini kəsən var. Biri budur, elə ikisi budur, biri də polis rəisi, rəisin mavini. Dörd nəfər anasının əmcəyini kəsən var Səliyanda, baxın.
Baba baba bayaq götürən buydu bax telefonu. Baba bunun nəslinə soxum mən. İkisinin də nəslinə soxum. İkisinin də arvadına, uşağına, qızlarına, gəlinlərinə, ölənlərinin coruna qabil sevənlər soxsun. Və sal. Görürsün, adam götürmür. Görə burada yazıram. Belə götürmür. Petux götür. Petux götür. Yazın belə şeylər amma belə gedir. Petux götür. Ay mən şeyə belə şey eləmir va. bir çənə söyüş yazdım arbada arbada va. Görə bunlar kimdir? Əzəmə çox uzatmaq istəmirəm. Görürsün bu da götürmədi. Bu da götürmədi. Qoy görə bu kimin seksi idi hələ bir. Hocam. Ha, bağ görə. Al. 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 Qazax rayonu bələdiyyə sədri Tofiqin birinci mavini. Qazax rayonu rayon bələdiyyə sədri Tofiqin birinci mavini Mikailin seksinə baxın. Ay Mikail öldüm. Ay Mikail dilinlə yavaş yavaş öldüm. Dişləmə. Ay Mikail öldüm. Dilinlə Mikail. Dişinlə yox, dilinlə Mikail. Dilinlə Mikail, dişinlə yox. Of ay Mikail. Göstərim mən belə. Açıq göstərim. Ay Mikail. Ay Mikail öldüm. Dişləmə dilinləncə. Ay tərə bax Mikaildən gələn tərə bax. Ay bu. Ay bunu Telegram'a yükləyəcəm. Yükləyəcəm Telegram'a. Narahat olmayın. Qazax rayonunun bələdiyyə sədrinin birinci mavini Mikail. Allah Allah. Bunlar hamısı pedofil şeydir. Özü petux şeydir. Qazaqlar bilir də petux şeydir. Ay Mikail öldüm deyir. Dişinlə yox dilinlə. Vay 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 vay. Dəhşət də. Özüm özüm dəhşət də. Allah qədər. Oooo böyle. Ukrayna ordusu da sökür ha. Sökür ha. Raketlərə bak. Hamısı dağılan raketlərdir bak. Baba baba baba. Oy böyle. Ambar, hamısı var raketlər. Raket elə vurulursa, partlayırsa, uzağa getmir də elə bil ki, bir neçə metr, 50 metr uzaq gedir. Görürsün dəyərləmə, görürsün necə qoydular bərdən onu. Ay Mikail öldü, ay Mikail. Ay Mikail. Burada nədir? Hə, keçək burada bir iki xəbərə baxaq. Əzəm vətən, Boris Johnson keçməlidir. Ay ana mana ata yalan artist eləmiş insanlar. Ana ana sevənlər. Buna boya. Buna bax. Ay sən vətən. Azərbaycanda bir dənə mənə belə bağça göstərin. Bir dənə belə bağça göstərin. Baxın. Bağçadadır. Uşaq bəyəkçi kişi var idi. Pekarında işləyən, pekarının müdürü. Onun uşağı da baxın, bağçadadır. Bağçada Azərbaycanda belə şey görmüsünüzmü? Baxın. Baxın. Almaniyada da belədir ha. Toçunu Almaniyada da belədir. Özüm ölüm, bax, and olsun Allaha. Almaniyada da belədir. Qobun, Ay anası bayisi quşlar. Qoyun efir aparaq. Ay anası bayisi quşlar. Dəyərlən vətənlərim. baxın. Bak gör necə oynayırlar. Almaniyada belə var. Padnuslar da yemək, meyvə. Uşaq bağçadan gəlmək istəmir. Ay onu niyə boz düşür, niyə belə bozarmış düşür. İnanın ki, uşaq bağçadan gəlir. Bunların geyimlərinə bak. Bak.
Gel, baba. Bakıcıdan gelmek istemişim. Bak. Var mı bilim? Bakıda belki ola olsun milyar varların balaları gedən bakıcada. Bakın. Hadi balaca bir bakıcadır rayonda. Biz de uşaq koyduk bakıcıya. Aya bugün kim grip oldu? Uşağa yaydı xəstəliyi. Ay nətər döydülər. Neynədilər? Yusuf'u koymuşdum bakıcıya. O vaxtı. İki ay getdi. İnan Allaha tərri yatızdırdılar. Xəstələndi uşaq. Gətirdi, axı da uşaq durmadı. Gəldi məktəbdə 11-ci sinifdən o var bir hərbi müəllim idi. Gəldi məktəbdə oturdu. Qonşu sinif müəlliməsi idi. Orada oturdu, bağçaya getmədi. Uşaq xəstələndi. Sonra kim pul vermirsə təpəyi qapazlayırlar ha. Kim and olsun Allaha deyirəm, dəqiq öyrənmişəm də. Kim pul vermirsə belə qapazlayırlar. Kim pul vermirsə elə bir öcə yana. Kim yaxşı pul verirsə, o pay, padarka, aylığı, donluğu, orası, burası, həmən adamın elə bil doğma anasıdır, bağça müəlliməsi. Amma kim pul vermədisə, elə bil öcəy anadır. Vay, boy. Hə. Ona görə etməyin elə. Görürsünüz, mən gəldim bura neçə vaxtlardır gəlmişəm bura. Üstündən neçə il keçibdi? O camış qatığı Ceyran müəllimə var idi. Camış qatığı. Gör, danışıram, görürsün. Müasir texnologiya var. Müasir indi internet təsirini. İndi heç pislik eləməyin. Heç bir yanlış hərəkət eləməyin. Toyda piyano olsan da oyununa fikir ver. Qədərində içkinə. Artıq içib yerdə sürünmə. Qədərində içkinə. Artıq bir cinən ki, o yalandan ya Hüseyin deyib özünü döyüb qanını tökəndə səni söyəcəklər. Səni alay konusu eləyəcəklər. Toyda, yasta hərəkətinə fikir ver. Bir ad günündə, bir bulaq üstündə. Bulaq üstündə. Gedəndə kişi ilə otur. Gədə ilə oturma ki, ya da cırıqdan oturma ki, səni çəkib hansısa bir pozada TikTok'a ora-bura qoymasın. İndi qardaş-qardaşa etibar eləmədiyi bir zamana gəlmişik. Gedirsən qardaş dediyin oğlana, toyda içmisən, nə belə də artıq hərəkət eləyə bilərsən, hamı eləyə bilər də. Çəkir qoyur TikTok'a. Niyə qoyursan? Yəni belə şeylər düzgün hal deyil. Azərbaycanın, baxırsan ki, kəşfiyyətinə baxsan Azərbaycanın, göt, möt, cırıq, mırıq doludur. Bir dənə xaricin, ərəbin, nə bilim, almanın, nə bilim, başqa Kitayın, nə bilim, Hindistanın kəşfiyyətinə baxsan adam dəhşətə gəlir. Necə gözəl. Bizim kəşfiyyətə baxsan ancaq cırıq-cırıq, düşovqa hərəkətlər. Başqa heç. Çox uzatmayın. Mənimki də başıma gələn də, adam-adama dedi, başıma gələn iş toy dosturanın başına gəlməz. İndi bizimki də çətindir. Bunlar nə istəyirsə mən? Nömrəzi göstərim abi. Baba, 2 dənə cırıq. Bu nömrələr hamısı gedir, arxivə gedir. Bax, sabah özə körpə uşaqlar da anlar da körpə olacaq. Bunların analarını tullayacağım xalqın qabağına. Efir başlayandan bunlar dayanmadan zəng ediblər, zəhləmi tövməyə çalışırlar. İndi bunların analarını mən bu ailə quramayan cavan oğlanların qabağı atmayayım, nə qayrım? Əzəmətlərim, 2160 nəfər izləyir, 2294 nəfər bəyənibdir. Kifayət qədər Ukrayna xəbərlərinə toxuna bilmədim, müəyyən bir balaca zəngçilər zadı çox qəbul elədik. Sabah üçün inşallah Ukrayna xəbərlərini və digər xoş xəbərləri verəcəm sizə. Ən gözəl xəbər Boris Johnsonun Ukraynaya baş nazir keçməsidir, çox gözəl, mən sevinirəm bu hadisəyə. Ukraynada ən sevindirici 3-4 dənə yeni qəsəbə ələ keçirilib, yəni geri qaytarılıb işğalçılardan. Neft baza çox böyük vurulan bölgələr olubdur. Artıq 3-6 həftə ərzində bütün dünya görmədiyi, indiyə kimi heç bir ordularda istifadə olunmayan, hətta uzay texnologiyası olan silahlar işə düşməlidir. 3-6 həftə ərzində böyük ölçüdə hərəkətlər olacaq. Rusiyanın daxilində xalqların müstəqillik istəməsi, Rusiya rejiminə qarşı daxildən bir silahlı çatışma, qoşunların Ukrayna torpaqlarından Rusiya qoşunlarının vurulub atılması. Bu kimi hallar
çok büyük şekilde özünü gösterecek 3-6 hafta ərzində. Bak İlham Əliyev o 3-6 hafta ərzində nelerse olacak ona göre önlem almak istiyorlar. Ölkəni birbaşa satmak istiyorlar, dağıtmak istiyorlar, savaşa sokmak istiyorlar. Ama olmayacak bir şey. Olsa da İlham Əliyev, sen ne inirsən elə, sənin götümü qayırıb göndərəcək. Səni dəstəkləyənlərin, sənə qoşul xalqı talayanların, hamısının, axırıncı Zubakiska bir çöp qədər onların hamısını daşıyacaq, əlindən alacaq, hamısını da götlərini qayıracaq. Bugün ola bilər uzlaşmışsan, ha, Əli Kərimli ilə, ha, Əli Kərimli uzlaşmışsan, ya, məsələn deyirəm, ha, Milli Şurayla, ADL-dən, Tofiq bəydən, kimləsə uzlaşa bilərsən, onu da çəkə bilərsən. Budur bağ İlham Əliyev. Qabil varsa sənin götünü dağıdacaq, sənin indiyə kimi orada saxlayanların götünü dağıdacaq, qabil sərvətlərinizi dalacaq, hamısı ədalət məhkəməsinin qarşısına qoyacaq. Qabilin qabağında heç kim dura bilməz. Dəyərli vətənlərim, Azərbaycandakı partiyaları dəstəkləmək lazımdır, hansı ki Azərbaycan Xalq Cəbhəsini, ən əsas Tofiq Yağqulunu, düzdür, cib sürür, sürsün də, mən sürəmirəm, o sürür, paxılan tutmur ki, belə bir çıxmasın, tank sürəsi deyil ki, adam vaxtında tank sürüb, dindir də cib sürür. Yəni, bu zamanında mənə də çox oğlanlar, çox şey təklif eləyiblər. Maybach təklif eləyən oğlanlar olub, amma mən yaxın durmamışam. Bilmişəm ki, bu Maybachı verən oğlan İlhamın mehriban adamı olmasa da, hansısa bir klanın adamıdır, ənində, sonunda o Maybach'ın kurşit elindən mən çıxa bilərəm. Ona görə etməmişəm belə, etmərəm də. Əzizim vətənlərim, hər zaman problemim də olanda sizə demişəm, sizdən də kömək istəmişəm. Şükür Allah, günümüz güzaranımız yaxşıdır, buna da şükür. 3-6 həftə ərzində böyük dəyişiklər olacaq, mən sizi ona hazırlayıram. Olmayacaq mı? Etmək istəməyəcəklər mi? Bizi dəstəkləyən çox böyük qüvvələr var. Narahat olmayın. Birinci qrup 3 nəfər var. Dalınla gəlmək istəyənlər də var. Pərdi arxasında böyük güclər var bizi dəstəkləyən. Sadəcə olaraq 3-6 həftə ərzində biz də hərəkətə keçəcəyik. Sağ olun, salamat qalın.